Hörmətli tamaşaçılar, əziz dostlar, bugün Bakı Araşdırma İnstitutunun təşkilatçılığı ilə 2-ci Qarabağ müharibəsinin nəticələrinə həsr olunmuş onlayn müzakirə təşkil edirik. Bizim onlayn toplantıda iştirak edirlər jurnalist və siyasi təhlilçi Rauf Mirqədirov, jurnalist və eyni zamanda siyasi təhlilçi Şahin Cəfərli, eyni zamanda Beynəlxalq Böhran Qrupunun Azərbaycan üzrə koordinatoru Zaur Şiriyev. Hər üçünü salamlayıram. Mən Anar Məmmədli, Bakı Araşdırma İnstitutunun təşəbbüsü ilə keçirilən bu toplantının moderatoru olacağım. Bizim toplantı təxminən 90 dəqiqə, 1 saat yarım çəkəcək. Bu müddətdə çalışacağıq ki, 2-ci Qarabağ müharibəsinin nəticələri ilə bağlı həm Azərbaycan ictimaiyyətini, həm beynəlxalq ictimaiyyəti düşündürən suallara, mövzulara aydınlıq gətirək. Ekspertlərimiz demək olar ki, bu müharibə başlayan dönəmdə, yəni 27 sentyabrdan indiyə qədər müxtəlif media platformalarında, müxtəlif toplantılarda çıxışlar ediblər, öz rəylərini bildiriblər. Amma suallar, mövzular azalmır. Hər gün daha çox hansısa mövzu ilə bağlı insanların düşündürən məsələlər qalır. Bütün bunları aydınlıq gətirmək üçün biz çalışacaq ki, yaxın 90 dəqiqə ərzində bu mövzulara toxunaq. Mən ilk olaraq bizim hər ekspertə bir sualla müraciət etmək istərdim ki, yəni 9 noyabrda imzalanmış atəşkəs bəyanatı var ortada ki, 2-ci Qarabağ müharibəsi 10 noyabr. 2-ci Qarabağ müharibəsi sentyabrın 27-sindən başlayıb, yəni 44 gün davam etdikdən sonra o müddət ərzində 3 dəfə atəşkəs sazişi, yəni atəşkəs sənədi oldu. Yadınızdadırsa Moskvada, sonra Fransalı həmsədrin təşəbbüsü ilə və nəhayət Amerikada. Amma ən sonda isə Rusiya, Azərbaycan və Ermənistan dövlət başçılarının imzaladığı üçtərəfli atəşkəs sənədi idi. Həmin sənədlə bağlı məsələ burasındadır ki, həm Azərbaycanda, həm də Ermənistanda narazılıqlar var. Yəni, Ermənistanda daha çox narazılıq müharibənin uzunması və vaxtında dayandırılmaması ilə bağlı Nikol Paşinyan hökumətinə yönəlib. Azərbaycanda isə bu sənəddən irəli gələn bir sıra narazılıqlar var, amma mən daha çox iki məsələyə toxunmaq istərdim. Bu, Rusiya sülh məramlarının bölgəyə gəlməsi, yəni yerləşməsi. İkincisi isə Qarabağın erməni əhalisinin yaşadığı rayonlarda söhbət Xankəndi, Xocavənd, Ağdərə və Xocalıdan gelir. Orada Azərbaycan Respublikasının yurisdiksiyasının təmin olunmaması məsələsi. Bax, bu kontekstdə siz necə düşünürsünüz? İkinci Qarabağ müharibəsinin nəticəsi kimi bu bəyanatdan fərqli atəşkəs sənədimi deyə və yaxud da başqa bir sənəd ortaya çıxa bilərdim. Yəni bu sənədin üstünlükləri, çatışmazlıqları son bu müddət ərzində, yəni biz xeyli müzakirə edirik. Siz necə görürsünüz? Sizin fikriniz eşitmək istərdik bir daha. Mən çox xahiş edərdim ki, hər kəs 5 dəqiqə çərçivəsində zaman müddətində öz fikirlərini bölüşsün. İlk olaraq sözü vermək istərdim. Bizə xaricdən, sürükdən qoşulan Rauf Mirqədirov var. Rauf Bey, buyurun. Bilirsiniz, yəni hadisələr başlamamışdan qabaq mənim bəzi çıxışlarım olmuşdu və bu məsələ ilə bağlı, müharibənin başlanması ilə bağlı. Yəni ki, əgər yadınıza salmaq istərdim ki, Azərbaycanda savaş əhval-ruhiyyəsi son illər çox güclüdür. Ümumiyyətlə, hakimiyyətdən tələblər səslənirdi. Əslinə qalsa, 15-ci ildən başlayaraq bu tələblər daha güclü səslənməyə başlamışdı. Çünki yəni, neft gəlirlərindən gələn, neft satışından gələn gəlirlərin böyük bir səsi hərbi his, yəni ki, hərbi sursat silah alınmasına yönəldilirdi, iqtisadi güclənirdi və s. və ilaxır. Yönəlirdi və bu militari səhvə ruhiyyəni, revanş səhvə ruhiyyəni güclənirdi və bu təbii idi. Uduzmuş ölkə ayağa durduqca revanş səhvə ruhiyyə güclənməli idi. Amma mən deyirdim ki, bugün hazırki şərtlər daxilində müharibənin başlanması faktiki olaraq Rusiya hərbiçilərinin regionuna dəvət edilməsi deməkdir. Yəni, rəsmi dəvət göndərilməsi deməkdir. Yəni, nəticə haqqında, yəni ki, mənim çıxışlarıma, yazılarıma baxa bilərsiniz, yəni ki, nəticə əvvəlcədən məlum idi. Nəticə əvvəlcədən nə üçün məlum idi? Bunun da bir cəsədə var idi. Regionda bugün
hərbi siyasi təmsilçiliyə, yəni ki, aparıcı oyunculardan hərbi siyasi təmsilçiliyə malik olan yalnız Rusiya idi. Və bu qaçılmaz idi və əsas oyunçu kimi hərbi əməliyyatlar dövründə əsas kənar oyunçu kimi məsələyə keçdirib qoşulmalı idi. Qoşulmalı idi və özünə lazım olan anda qoşulacaqdı və özünə lazım olan anda müəyyən təzyiqlər vasitəsilə özünə uyğun olan şərtləri münaqişə tərəflərinə qəbul edəcəkdir, qəbul etdirilətdirəcəkdir. Yəni, bunu ilə biz qarşılaşdıq. Əslində, söhbət əgər yalnız hərbi qələbədən, hərbi qələbəni biraz kənara qoysaq, bu orta və müəyyən hallarda uzun müddətli perspektivi üçün əsas qalib burada Putin oldu. Yəni, hətta mən deməzdim Rusiya oldu, məhz Putin oldu. Putin üçün bu çox vacib idi, Azərbaycana qayıtmaq çox vacib idi, Azərbaycanın ərazisinə hərbi qüvvələrin yerləşdirilməsi çox vacib idi. Məlumdur ki, Rusiyanın əsas məqsədi Qarabağ deyil, yəni ki, Qarabağ onun üçün elə bir maraq göstərmir, yəni ki, Qarabağa, yəni ki, ərazi kimi Qarabağın elə bir əhəmiyyəti yoxdur. Azərbaycanın xarici və daxili siyasətinə, ilk növbədə xarici siyasətinə çox ciddi korrektələr etmək Rusiyanın maraqlarındadır. Azərbaycanı öz təsir dairəsinə daha sıx cəlb etmək üçün Rusiyanın maraqlarına cavab verir və bu nəticə əldə olundu. Yəni, Rusiyanın sülh məramlarının yerləşdirilməsi bir tərəfdən doğrudan da siyasi baxımdan və gələcək perspektiv baxımından ən böyük uğursuzluğumuzdur. Hərbi qələbəyə baxmayaraq, hərbi qələbə haqqında çox danışılıb, mən bu haqda ümumiyyətlə danışmaq istəməzdim. O ki, qaldı ki, sizin sualın ikinci tərəfi var ki, bizim yurisdiksiyamıza daxil hələlik, yəni ki, hələlik və yəqin ki, yaxın zamanlarda Dağlıq Qarabağın işğal altında olan ərazisi bizim yurisdiksiyamızə daxil olmayacaq, nəzarət altında olmayacaq. Yəni, bütün hallarda bu da yəni ki, qeyri-adi bir şeydir. Bu yalnız o vaxt mümkün ola bilərdi ki, biz bütün əraziləri azad edək və ermənilərdən, yəni ki, ermənilərin faktik olaraq deportasiya edək. Başqa variantı yox idi yurisdiksiyamda bərpa edilməsi, tamamilə bərpa edilməsi. Biz deportasiya etməyə də bilərdik, özləri qaçacaqdılar əgər biz bütün əraziləri azad etsəydik və sonradan yenə də uzun müddətdə danışıqlar başlayacaqdı, hansısa variantda onların qaytarılması məsələsi müzakirə olunacaqdı. Yəni, bugünkü şərtlər daxilində bu mümkün deyildi və bundan düşünmürəm ki, bunu urapatriotizm ruhunda çıxış edən bizim bəzi ekspertlərimiz var, bizim bəzi necə vətənpərvər dostlarımız var. Onlardan başqa kimsə ciddiyə qəbul edir. Yəni, real şərait var. İndi biz artıq 90-cı illərdə yaşamırıq. 90-cı illərdə mümkün idi və bu edilmişdi. Qalan adamlar məntiqi şəkildə çox gözəl başa düşürlər ki, Azərbaycan indiki halda, yəni ki, ermənilər yoxdur, problem yoxdur. Yəni ki, məntiqi ilə düşünüb hərəkət edə bilməzdir və bu əslində qalsa bu cür hərəkət edilməsinin Azərbaycan üçün daha ağır fəsadları olardı. Amma sözsüz ki, Rusiyanın regionda daha doğrusu Dağlıq Qarabağda yerləşdirilməsini çox böyük fəsadları var. Düşünün, bu fəsadlarla bağlı biz, yəni ki, söhbətimizin digər mərhələlərində daha geniş danışacaq. Tamam. Təşəkkür edirəm, Rauf bəy. Şahin bəy, siz nə düşünürsünüz? Ümumiyyətlə, bu mövzudan danışarkən biz bu məsələni iki yerə ayırmalıyıq. Birincisi, ortada olan müharibənin nəticələri, yəni hərbi nəticələr. Bu şübhəsiz ki, hamıya aydın olan faktdir ki, müharibə, yəni 44 günlük savaş Azərbaycanın böyük üstünlüyü ilə yekunlaşdı. Ermənistan ordusu darmadağın edildi və hal-hazırda demək olar ki, Ermənistan ordusu mövcud deyil.
yalnız başbozuq silahlı dəstələrdən söhbət gedə bilər. Eyni zamanda işğal altında olan ərazilərin çox böyük hissəsi, hardasa təxminən 3/8-i geri alındı, azad olundu. Yəni müharibə Azərbaycanın qələbəsi ilə başa çatdı. Belə deyək, baxmayaraq ki, bütün əraziləri azad eləməyimizə Rusiyaya imkan vermədi. Amma konkret 10 noyabr sənədindən biz danışası olsaq, burada təbii ki, 44 günlük müharibəyə verdiyimiz o bir mənalı qiyməti bu sənədlə bağlı verə bilmirik. Əlbəttə, bu sənədin də müsbət məqamları var. Məsələn, 3 rayon müharibəsiz azad olundu, Laçın, Kəlbəcər və Ağdam. Bu da təbii ki, bu sənədin uğurlu tərəfidir. Amma sənədin siyasi tərəfləri, digər siyasi nəticələri təəssüf ki, o qədər də Azərbaycanın maraqlarına uyğun deyil və gələcəklə bağlı risklər yaradır. Əlbəttə ki, ilk növbədə Rusiya ordusunun sülh məramlı adı altında Azərbaycan ərazisinə daxil olması əsas burada neqativ nəticədir. Əslində, yəni Rusiya hərbi kontingentini nə dərəcədə sülh məramlı adlandırmaq mümkündür, onun özü də məncə sualdır. Çünki yəni bu sülh məramlı əməliyyata hər hansı bir beynəlxalq qurumun sanksiyası yoxdur. Yəni BMT-nin belə bir qərarı yoxdur və yaxud da ATƏT-in qərarı yoxdur. Hansı ki, məsələn, Madrid prinsiplərində, mən səhv eləmirəmsə, münaqişənin həllinin yekun mərhələsində məhz ATƏT bayrağı altında hansısa sülh məramlı əməliyyatın keçirilməsi əksini tapmışdı. Burada isə sadəcə olaraq Rusiya ordusu Azərbaycana daxil olub, adı sülh məramlıdır. Yəni sülh məramlı etiketini şevronlu yapışdıraraq Rusiya hərbi kontingenti bura daxil olub. Bu təbii ki, əsas mənfi nəticə budur. İkincisi də siz də qeyd etdiniz söhbətin əvvəlində ki, Rusiya sülh məramlı kontingentinin kontrolunda olan ərazilərin yurisdiksiyası məsələsində ən azı yumşaq desək qeyri-müəyyənlik var. Yəni, bu ərazilərin idarə etməsi necə qurulacaq gələcəkdə, bu ərazilər üzərində Azərbaycan dövlətinin suverenlik hüquqları təmin olunacaq mı? Bu məsələlərlə bağlı hazırki mərhələdə bir mənalı rəy söyləmək mümkün deyil. Əlbəttə ki, Rusiya rəhbərliyi təkrar edir dəfələrlə ki, Dağlıq Qarabağ beynəlxalq hüquq baxımından Azərbaycan ərazisidir. Bu, müsbət qiymətləndirmək olar bunu. Amma hər halda qeyri-müəyyənlik qalır və Rusiya rəhbərliyi də bu status məsələsinin nə vaxt həll olunacağını da elə bir zamana buraxıb. Yəni, Azərbaycan rəhbərliyi heç bir statusun olmayacağını bildirdiyi halda Rusiya rəhbərliyi bəyan edir ki, bu məsələni biz gələcəyə buraxmışıq, yəni gələcəkdə bu məsələ həll oluna bilər. Mən düşünürəm ki, Rusiya bu status problemini hər iki tərəf üzərində bir dəyənək kimi, təzik aləti kimi saxlayır. Belə deyək, yəni Azərbaycanla münasibətlərdən müəyyən problemlər yaranarsa, bu Rusiyanın əlində bir təzik vasitəsi olacaq, əlavə təzik vasitəsi və əksinə, Ermənistanla münasibətlərdə problem yaranarsa, bu yenə Rusiyanın əlində əlavə təzik vasitəsidir. Yəni, faktiki olaraq, bu 10 noyabr sənədinin əsas siyasi nəticəsi ondan ibarətdir ki, Rusiyanın hər iki tərəf üzərində təzik alətləri daha da gücləndir, yəni rıçaqları daha da artmış oldu. Bu baxımdan əlbəttə ki, mən düşünürəm ki, Azərbaycan rəhbərliyinin müharibədən əvvəlki davranışları ilə müqayisədə bu 10 noyabr sənədindən sonraki davranışları arasında və bundan sonraki periodda müəyyən fərqlər olacaq hər halda. O baxımdan ki, Azərbaycan rəhbərliyi öz siyasətində, xarici siyasətində müharibədən əvvəl daha müstəqil idi. Bu 10 noyabr sənədi o müstəqilliyin bir qədər məhdudlaşdıracağını mən düşünürəm. Hər halda ərazimizdə bir Rusiya hərbi mövcudiyyəti var və bu faktoru, yəni Azərbaycan rəhbərliyi xüsusən önəmli xarici siyasət qərarlarının təhlükəsizliklə bağlı qərarların qəbul olunmasında bu faktoru göz ardı edə bilməyəcək. Yəni belə deyək də, biz əlbəttə ki, Azərbaycan rəhbərliyi, şəxsən Prezident İlham Əliyev Rusiya ilə münasibətlərə hər zaman böyük önəm verib və bu amili hər zaman nəzərə alıb öz siyasətində. Amma bu 10 noyabr sənədindən sonra, Rusiya ordusunun Azərbaycana daxil olmasından sonra əvvəlkindən daha çox bu faktoru nəzərə almalı və hesablaşmalı olacaq. Yəni mən belə düşünürəm. O ki, qaldı, yəni bundan daha ideal variant ola bilərdimi, başqa hansı alternativ var idi bu qərarın? Bu suala cavab vermək, yəni bir mənalı cavab vermək həddən artıq çətindir. Yəni,
Tutaq ki, Azərbaycan rəhbərliyində başqa bir şəxs olsaydı, belə bir situasiya yaransaydı, o hansı qərarı qəbul edərdi? Rusiya faktiki olaraq bura daxil olmaq istəyirdi, girmək istəyirdi. Yəni bu Rusiyanı hansı şəkildə neytrallaşdıra bilərdi? Yəni bu çox həddən artıq çətin, mürəkkəb bir situasiyaydı. Yəni Rusiyanın qarşısını almaq məsələsində, yəni mən düşünmürəm açığı ki, hansısa bir Azərbaycan rəhbərliyi, Azərbaycan hökuməti bu təhlükəni neytrallaşdıra bilərdi. Yəni o baxımdan yəni bu suala yəni bu 10 noyabrın ümumiyyətlə bu nəticələrin alternativi, daha yaxşı alternativi, daha yaxşı variantı ola bilərdimi sualına cavab vermək mənim üçün şəxsən çətindir. Anar bəy, eşidilmirsin danışdığını. Ha. Zahar bəy, eşitmək istərdik bu məsələ ilə bağlı. Yəni tamam. Sual yəqin ki aydın oldu size. Bəli. Yəni 9 noyabr və ya 10 noyabr, yəni hər bir cür bu sənədə şərh eləyir. Yəni hər tarixdə razılaşa bilmirik, amma bu sənədlə bağlı təbii ki, yəni konkret iki sualınıza gəlməzdən əvvəl nə daha yaxşı ola bilərdi? Məncə əsas açılmazlıq çox güman ki, yəni iki sualınızı çıxmaq şərti ilə Azərbaycan və Ermənistanın ərazi bütövlüyünün bir-birini tanıması məsələsi olması yaxşı olardı. Hansı ki, xüsusilə burada göstərilən, sənədə göstərilən kommunikasiya kanallarının açılması, ticarətin yaranması və s. iki ölkə arasında münasibətin qurulmasını şərtləndirir. Və bunun beynəlxalq hüquq zəminində qurulması Azərbaycanın diplomatik uğuru ola bilərdi. Və bu, gələcəkdəki bəzi qeyri-müəyyənliyi də aradan qaldırardı. Bizim üçün Rusiya prezidentinin Azərbaycan ərazi bütövlüyünü şərh eləməsindən daha çox sənəd üzərində bunun əsasını tapması daha vacib olardı məncə. İki məsələ gəldi, Rusiyanın sülh məramının yerləşdirilməsi. Məncə, yəni hamı başlayır ki, bu qaçınılmaz idi. Amma hansı şərtdə, hansı çərçivədə bunun yerləşdirilməsi, yəni Rusiyanın neytrallaşdırma imkanları var idi. Təəssüf ki, hazır ki, 44 günlük müharibədə onu göründü ki, Minsk qrupunun digər həmsədr ölkələri nə alternativ planlar ortaya qoya bildilər, nə də eyni zamanda Rusiyanın müdaxiləsini müharibənin son dövrünə doğru daha çox dəstəkləmək meyilləri sezilirdi. Yəni bunu göz ardı edə bilmərik. Hətta bəlkə qapalı diplomatik görüşlərdə də bu, yəni Minsk qrupunun bəzi ölkələrinin, yəni bir və ya iki ölkəsinin Rusiyanın müdaxiləsinə, açıq müdaxiləsinə dəstək verməsi şübhə doğurmurdu. Yəni Azərbaycanın məncə burada sadəcə Rusiya sülh məramına, Rusiya müdaxiləsini çərçivə sənədinə sala bildi və məcbur edə bildi ki, digər üç rayondan erməniləri çıxada bilsin. Amma burada problem orada oldu ki, biz bundan sonraki hadisələri qeyri-müəyyənliyi Rusiyanın şərhinə daha çox asılı etmiş olduq. Yəni Rusiya şərhindən asıldı. Hətta o maddələrin necə şərh etməsindən asılı olaraq vəziyyəti başa düşməyə çalışırıq. İkinci suala gəldikdə qısa yəni cavablandırım. Rusiyanın təmin olmasından daha əvvəl bir məsələ var, daha vacib bir məsələ var ki, orada erməni qoşunlarının tamamilə o bölgəni tərk etməsi və oranın demilitarizasiya olması ən vacib şərtlərdən biridir. Çünki əgər orada Ermənistanın və erməni hazırlığı gedən, siyasi çevrələrdə gedən müzakirələrdə, istimai müzakirələrdə üçüncü müharibənin qarşısını almağın ən böyük garantiyası orada heç bir hərbi qüvvələrin olmamasıdır. Yəni, bəlkə də yurisdiksiyadan əvvəl bizim düşünməli olduğumuz bunun necə təmin olunması məsələsidir. Amma yurisdiksiyanın təmin olunması təbii ki, hazırda yəni bunun üçün danışmaq üçün tezdir, amma uzun müddətli dövrdə təbii ki, bunun necə inteqrasiya edərək, region inteqrasiya meyilləri ilə bunu müəyyən edə bilərik. Amma əsas başqa suallar olacaq. Bizim retorikamız necə olacaq? Yəni, beynəlxalq retorikamız necə dəyişəcək? Hazırda əvvəl işğal üzərində qurulmuş ki, Azərbaycanın ərazisi işğal olunubdur. Bundan sonra beynəlxalq əməkdaşlıqda yeni retorika necə olacaq? Birinci, beynəlxalq ictimaiyyətə qarşı. İkinci, Rusiyaya qarşı retorika və digər həmsədr ölkəyə qarşı retorika necə olacaq? Məncə, bu eyni zamanda Azərbaycanın gələcək 5 ildəki siyasətini də müəyyənləşdirə biləcək. Ya qısa olaraq bunu demək istədim. Təəssüf ki, ən modern prinsiplərində, daha əvvəl sülh həll planlarında konstruktiv erməni var idi. Yəni, bunu konstruktiv erməni var deyirdilər, amma indi qeyri-müəyyənliyi var, amma konstruktiv deyil. Aynen.
Zahar bəyin və hər birinizin çıxışında bir məqama toxundunuz. Mən xatırlatmaq istərdim ki, bax, sizin bu sənədlə bağlı qeyd etdiyiniz bu narahatlıqlar, tutalım ki, Zahar bəy toxundu, demilitir tərzə məsələsidir, yuridiksiya məsələsində toxundunuz, sonra siz Rusiya sülh məramlı kontingentin burada yerləşməsinin yaradacağı fəsadlara toxundunuz, biz onlara qayıdacaq. Amma bir maraqlı məqam var. İlham Əliyev və bir sıra rəsmlər çıxışlarında bildirirlər ki, münaqişə artıq bitib. Münaqişə bitdi. Yəni, Dağlıq Qarabağ münaqişəsi bitibsə, indi ortada olan bu sənəddən dolayı narahatlıqlar və qayğılarımız, buna biz hansı kontekstə baxmalıyıq? Bu münaqişə kontekstində yoxsa biz yeni bir fazaya daxil olduq? Yəni, Zarın da toxunduğu kimi, bundan sonra biz necə davranacaq? İşğal faktı aradan mı qalxdı? Yəni, bu ateşkəs bəyanatı münaqişənin tamamilə başa çatması yönündə doğrudan mı çox ciddi imkanlara malikdir? Bu sənəd doğrudan mı imkan verir ki, münaqişə bitsin? Baxın, Rav bəy, siz eşitmək istəyirdik. Bilirsiniz, İlham Əliyevin nə deməyindən deməyə bir şey erkək şəkli tamamilə başqa şeydir. İmzalanan sənəd ateşkəs haqqında 5 razılaşmadır. Düzdür, həmin sənəddə Madrid prinsiplərində yaxud da münaqişənin mərhələ həllinin müəyyən elementləri var. Bu qeyd olundu da Dağlıq Qarabağ ətrafındakı o vaxta qədər azad olunmamış 3 rayonun azad edilməsi, Azərbaycanın nəzarəti altına verilməsi, Laçın koridoru məsələsi, kommunikasiyanın açılması məsələsi. Bunlar hamısı prinsip etibarilə Madrid prinsiplərində var idi. Yəni ki, nəzərdə tutulurdu bunlar. Bunlar nəzərdə tutulurdu və əgər biz deyir ki, münaqişə bitirsə, hər halda bunu İlham Əliyev deyir, onda bir şey var. Münaqişə 2 halda bitmiş olur. Yəni ki, ən azından həlli aydın olur. Bir, kapitulyasiya sənədinin imzalanması. Məsələn, bizdə deyirlər, kapitulyasiya sənədidir. Ermənistan heç bir kapitulyasiya sənədini imzalamayıb. Ermənistanın kapitulyasiya sənədinin imzalanması ən böyük göstəricisi ondan ibarətdir ki, Dağlıq Qarabağ ərazisində erməni qoşunları var. Erməni qoşunları var. Bunları kimsə başı bozuq hərbi birləşmələr adlandıra bilər, özünə müdafiə dəstələr və s. Bunun adlandırılması necə adlandırılsa elə bir önəmi yoxdur. Və həmin sənəd, imzalanmış sənəd, həmin qoşunların təslim olmasını nəzərdə tutmurdu. Sənədi yada salın və bugünkü bəzi etirazlar ki, nə üçün o qoşunlar, o dəstələr Dağlıq Qarabağ ərazisində qalıblar, güya Rusiya öz öhdəliklərini getirmir, heç bir əsası yoxdur. Həmin sənəddə deyilirdi ki, qoşunlar durduqları yerdə duracaqlar, yəni ki, ateşkəs anı üçün durduqları yerdə duracaqlar və onların nə Ermənistan ərazisində çıxarılması nəzərdə tutulmuşdu orada, nə də tərki silah edilməsi. Yəni ki, bu məsələ qalıb. Təslim aktı imzalanmayıb da, yəni ki, nəzərdə ümumi qəbul edilmiş qaydalara görə. İkincisi, hər hansı bir sülh müqaviləsi imzalanması. Bütün məsələləri həll edən sülh müqaviləsinin imzalanması demək olar ki, münaqişə həll olunur. Belə bir sənəd də yoxdur ortalıqda. Və bugün deyəndə ki, məsələn, Dağlıq Qarabağın statusu məsələ cəhənnəmə getdi, bunu elan etmək olar, amma bu belə deyil. Çünki sadəcə olaraq o məsələ haqqında imzalanmış razılaşmada heç bir kəlmə də söz yoxdur. Yəni, deyilir ki, bu məsələ sonraya qalıb da, necə ki, başqa məsələlər sonraya qalıb. İkincisi, burada belə bir səsləndir ki, Rusların nəzarəti altında olan ərazilər Rusiyanın nəzarəti altında deyil. Demək olar, 2 ilin nəzarəti altındadır. Bir, işğal administrasiyası ilə da separatçı rejimdir, bir də Rusların nəzarəti altındadır. Yəni ki, Rusların nəzarəti birbaşa deyil, çünki sənədə yenidə diqqətlə oturmaq lazımdır ki, Ruslar həmin ərazilərdə nəsə bir administrasiya qurmaq öhdəliyini üzərinə götürməmişdilər. Amma indi müəyyən paralel administrasiya, separatçı rejimlə paralel administrasiya qısad qururlar, o başqa məsələ. Amma sənəddə, yəni Rusların hər hansı bir öz üzərinə öhdəlik götürməsi bu ilə bağlı yoxdur.
Onlar yalnız sülh məramlı qüvvələr pulcasını yerinə yetirəcəklər. Bu məsələlər var. Yəni, biz ritorikamız haqqında danışırıq. Sözsüz ki, Azərbaycan ritorikasında yaxın gələcək. Biz elə bir yerləri fəsad dəyişmişik də Ermənistanın. Yadınızdadırsa, Ermənistan 90-cı illərdəki hərbi qələbədən sonra ritorikası təxminən belə idi. Gəlin, əməkdaşlığa başlayaq və s. və ilaxır. Məsələn, siz bizi inandırın ki, siz doğrudan da bizimlə dic yaşamağa hazırsınız və s. Ondan sonra baxar əraziləri azad eləyərik, eləmərik və s. Və ilaxır. İndi, yəni ki, onların süpərbər bir ritorikaydı da, ilk nəzərdən və dünya ictimaiyyəti tərəfindən pozitiv qarşılaşırdı və elə bil ki, bizə iki cür təzib olurdu. Bir tərəfdən bizə təzib eləyirdilər ki, mövcud reallıqları qəbul eləyin, yəni ki, ərazilərin işğal olunması əvəzinə status məsələsini həll eləyin. Bu məsələni biz həll etmişik, yəni ki, artıq ərazilərin, ətraf ərazilərin azad olunması ilə bağlı əvəzinə status məsələsi söhbəti gedə bilməz. Status məsələsi qalıb, həll olunmuş. Başqa bir mürəkkəb problem yaranıb burada qeyd olundu ki, Rusların bu məsələdəki rolu artır. Amma artıq o düsturun özü sıradan çıxıb da, o reallıqları dərk eləyin, anlayın və s. İkincisi, hədət sülhpərvərdir. Dinç yanaşı, oturun, söhbət eləyin, həll eləyin, bəlkə əməkdaşlığa başlayın. Yadınızdadır, Putin hətta bir dəfə demişdik, gedin, Ağdam şərabını buraxın, birlikdə buraxın. Yəni ki, belə təkliflər də var idi. Özdəki özünün məhbat konferanslarından birində demişdi, 2008-ci ildə. Bu məsələ artıq bizim tərəfdə, biz deyəcək ki, gəlin əməkdaşlığa başlayaq. Gəlin müəyyən şeylər, biz hazırıq buna, çünki sözsüz ki, indi bu saat Ermənistan tərəfindən, məsələn, hakimiyyət deyir bunun hazırlıq haqqında, məsələn, səslənir ki, Türkiyə nəzər var. Ancaq ictimai fikirdə bu çox kəskin, negativ qarşılanır. Daha çox revanşist əhval-ruhiyyə var, anlasalar da bu mümkündür, nə dərcə mümkündür, daha çox ümidlər var. Bax, bu şey vacib faktordur bizim retorikamızda, amma təəssüflər olsun ki, biz hərbi qələbəmizə baxmayaraq və sonraki mərhələdə, yəni ki, son mərhələdə, biz Dağlıq Qarabağ münaqişəsini postsovet məkanında ki, digər münaqişələrlə eyniləşdirdik. Yəni ki, postsovet məkanındakı bütün münaqişələrdən Dağlıq Qarabağ münaqişəsinin yeganə fərqi onda idi ki, Rusiya birbaşa həmin münaqişədə iştirak eləmək, Rusiya qoşunları yox idilər. Və bu bizim üstünlüyümüz idi, təkcə bizim yox, ermənilərin də üstünlüyü idi, Ermənistanın da üstünlüyü. O ana qədər birbaşa hansısa variantlarda iki tərəfin dil tapması imkanları daha geniş idi də, nə qədər ki, Ruslar yoxurdu. Yəni, Gürcüstan, Dnestriyanı, Qrım, Donbas görsəz, hər yerdə Rus qoşunları bu yer digər dərəcədə birbaşa iştirak edirlər. Və bugün biz Rusları bura cəlb etdik. Cəlb etdik, öz razılığımızla cəlb etdik, özümüz dəvət elədik. Burada bəzi fikirlər səsləndik və bu təhlükə sözsüz ki, Azərbaycanın ritorikasına çox ciddi təsir göstərəcək bu təhdidlər. Bəzən deyirlər, bilirsiniz, məsələn, burada səsləndik ki, bundan qaçmaq mümkünlüydü, ya yox. Yəni, siz hər hansı bir əməliyyata başlayanda nəticələrini hesablamalısınız da. Əgər Azərbaycan hakimiyyəti bu nəticənin belə olacağını hesablamamışdısa, bu bir günah. Əgər hesablamışdısa, buna gedirdisə, heç bir önləm götürmədən, bu ikinci günah. Bilirsiniz, yəni biz bir şeyi anlamalıyıq ki, indi bizim qarşılaşdığımız təhdidlər, gələcək üçün təhdidlər, daha böyükdür. Mən burada qeyd etdim, Rusiyanın maraqları təkcə Qarabağ deyil. Qarabağ ancaq vasitədir. Aydındır. Təşəkkür edirəm, Rauf bəy. Maraqlı fikirlər oldu. Rauf bəyin fikirlərini daha çox
münaqişənin bundan sonraki taleyi kontekstində biz aydınlıq gətirməyə çalışdı və bundan öncə də hər bir ekspert Rusiya sülhməramlıq kontingentinin Azərbaycanda mövcudluğunla bağlı təhlükələrdən danışdı. Yəni, hər biriniz toxundunuz bu məsələdə ki, Şahin bəy deyir ki, siyasi riskləri var, Rauf bəy deyir ki, fəsadları var, Zaur bəy də toxundu bu məsələlərə ki, tutalım bundan sonra necə olacaq. Siz necə düşünürsünüz, Şahin bəy? Bundan sonraki müddətdə Rus sülhməramlıq kontingentinin o riskləri azaltmaq üçün, fəsadları azaltmaq üçün Azərbaycan tərəfi hansı addımlar atmalıdır? Yəni, Azərbaycan tərəfi deyəndə təkcə, mən təbii ki, hakimiyyəti nəzərdə tutmuram. Cəmiyyət də, vətəndaş cəmiyyəti olsun, siyasi partiyalar olsun. Yəni, bundan sonraki müddətdə hansı addımlar atılmalıdır? Ki, artıq münaqişə digər post-sovet ölkələrindəki münaqişələr səviyyəsində olub. Yəni, Rauf bəylə razıyam ki, Osetiyada olduğu kimi, Abxaziyada, Moldovada olduğu kimi, Azərbaycanda da Rus sülhməramlıq kontingenti var. Yəni, bu riskləri azaltmaq üçün nə addımlar atmalıdır? Şahin bəy, buyurun. Yəni, burada xüsusi bir qeyri-standart çözüm yoxdur. Yəni, aydındır ki, yəni, məncə bunu bilmək üçün bir xüsusi ekspert olmağa ehtiyac yoxdur. Yəni, biz bu mərhələdən sonra Rusiya ilə münasibətlərdə daha ehtiyatlı olmağa məcburuq. Yəni, Rusiya ilə münasibətləri mümkün qədər yaxşı saxlamağa məcburuq. Çünki Rusiya ilə münasibətlərin pozulmasının hazırki situasiyada hansı nəticələrə səbəb ola biləcəyi az çox məlumdur. O, həmin o qeyd olunan nümunələr ortadadır. Cənub Osetiya, Abxaziya, Dnestryanı münaqişə, Donbas. Yəni, bu nümunələr, mənfi nümunələr hamısı məlumdur. Ona görə, yəni, biz mümkün qədər çalışmalıyıq ki, Rusiya ilə münasibətləri normal səviyyədə saxlamaqla gələcəkdə bəlkə bu məsələni daha az itkisiz, daha öz maraqlarımıza uyğun yola verək, belə deyək. Yəni, Rusiya ilə münasibətləri körləməğin hansı nəticələr ola bilər, bu, yenə deyirəm ki, aydındır. Məsələn, Rusiya ilə münasibətlər pozularsa, Rusiyanın əlindəki təzyiq vasitələrindən biri Dağlıq Qarabağ ermənilərinə öz pasportunu paylamaq məsələsi ola bilər. Hansı ki, bu məsələni Rusiya digər separatist bölgələrdə sınaqdan keçirib. Hətta Rusiya qanunvericiliyinə, vətəndaşlıq haqqında qanunvericiliyə ötən illərdə bir dəyişiklik olundu ki, vaxtilə Sovet İttifaqı vətəndaşı olmuş şəxslərin Rusiya vətəndaşlığına keçməsinin asanlaşdırılması. Rusiya vətəndaşlıq haqqında qanunda belə bir müddəə var. Yəni, Dağlıq Qarabağ ermənilərinə Rusiya vətəndaşlığı təqdim eləmək Rusiya üçün bir günlük işdir. Onu da əlavə eləyək ki, bu Dağlıq Qarabağda, yəni daha doğrusu Xankəndində qurmağa başladıqları o humanitar fəaliyyətlər üzrə mərkəz var. O mərkəzdə Rusiya Xarici İşlər Nazirliyinin təmsilçisi də təmsil olunur. Yəni, bunun özü də məncə maraqlı və biraz da riskli, daha doğrusu qorxulu faktdır. Yəni, belə, yəni Rusiya ilə biz bundan sonra o xalq arasında söz var, pişin-pişin. Yəni, Rusiya ilə biz münasibətləri bundan sonra mümkün maksimum ehtiyatla davam etdirməliyik ki, yəni gələcəkdə o fürsətləri gözləməliyik ki, Rusiya sülhməramlarını buradan çıxartmağın risksiz və asan yolunu gözləməliyik. Yəni, bu şəkildə davam eləməyə məcburuq. Ən azı 5 il belə davam eləməyə məcburuq. Ondan sonrası təbii ki, mən fikrimcə Rusiya sülhməramlıları 5 ildən artıq burada qalacaqlar. Yəni, bu baxımdan biz öz siyasətimizdə ehtiyatlı olmağa məhkumuq hazırki situasiyada. Çox sağ olun, təşəkkürlər. Zahar bəy, siz nə düşünürsünüz? Məncə, yəni, Anar bəy, ilk öncə sülhməramlı var, amma mandatı yoxdur. Yəni, ən böyük problem budur hazırda. Rus sülhməramlı var, amma mandatı yoxdur. Yəni, mandatı olmadığına görə onların yəni, davranış qaydaları yoxdur. Hansı funksiyalar üzərinə götürürlər? Və eyni zamanda, məsələn, bəyə Rauf bəndi deyil, administrasiya qurulmasında iştirak edəcəklərmi və ya demilitarizasiya məsələsi buna daxildirmi? Bunlar heç bir asıq deyil. Əslində, bu məsələ
Digər bizim əvvəl düşündüyümüz Dağlı Qarabağla bağlı ki, burada beynəlxalq missiya olmalıdır, beynəlxalq sülhməramlı qüvvələr olmalıdır. Onun əsas fərqləndirici cəhəti budur. Çünki əvvəl də 5 il, 10 il, bəlkə 15 illik müddətdə Dağlı Qarabağda keçici statusun olması məsələsi müzakirə olunurdu. Əslində keçici statusun olması bizim üçün uğurlu tərəfləri ondan ibarət idi ki, orada yəni qaydalar, administrasiyanın qurulması, Azərbaycanın orada iştirakı, demilitarizasiya olması, hərbi qüvvələrin çıxarılması və digər məsələlər var. Yəni bunlar hamısı tənzimlənmə bilinir və müdaxilə edə bilmə imkanına sahib idi. Hazır isə bunlar yoxdur. Gələcək üçün olması gərəkən ilk öncə, yəni yaxın aylarda mandat məsələsinin müəyyənləşdirilməsi. Xüsusilə narahat edici bir məsələ var ki, hazırda biz tək erməni qüvvələrinin tək silah olmasına bağlı fərqli fikirlər var, fərqli şəhərlər var. Rauf Bəyli şəhərin dedi. Amma tək silah məsələsinin qarşısında Rus sülhməramlıların sayının artırılması məsələsi gündəliyə gələ bilər. Bu bizim üçün böyük təhlükədir. Yəni əlbəttə ki, Rus təklif eləyə bilər ki, bəli, erməni qoşuna çıxır, biz orada 2000 deyil 10 min oluruq ya da 15 min oluruq. Bu təhlükədir. Bunun bu aradan qaldırılmalıdır ilk növbədə. Mandat açıq olmalıdır. İkinci, mülki missiya, beynəlxalq mülki missiyanın ora göndərilməsini çalışmalıyıq biz. Yəni bu ATƏT tərəfindən və ya BMT tərəfindən. Üçüncü məsələ bununla bağlı olan Rusiyanın Dağlı Qarabağdakı humanitar məsələləri manipulyasiya etməsi, həm də monopollaşdırılması məsələsinin qarşısını almalıyıq. Yəni burada BMT-nin ixtisaslaşmış qurumlarının iştirakı, onların daha aktiv olması və onların sözünün keçirilməsi məsələsini gündəyə getməliyik. Bu Azərbaycanın o regiona, o bölgəyə, nəzarət olunan bölgəyə giriş imkanlarını təmin edə bilər. Rusiya ilə əməkdaşlıq və Rusiyanın humanitar məsələdə davranış qaydaları yox. Beynəlxalqlaşdırılması humanitar məsələlərin Azərbaycanın ora təsir mexanizmləri üçün ilk mexanizmlər yaradılmasına imkan yarada bilər. Yəni bu üç məsələdə məncə yaxın aylarda addımlar atılmalıdır. Təbii ki, burada ən böyük təhlükə hazırda nədir və bir şey daha aydın başa düşməliyik ki, bu gün bizim etdiyimiz qarşıdakı bir ayda, iki ayda, üç ayda etdiyimiz hər bir şey president olacaq. Yəni bu Rus sülhməramlılığına bağlı president olacaq, beynəlxalq təşkilatların işləməsinə bağlı president olacaq, humanitar məsələnin president olacaq. Yəni ona görə daha sevik olmaq lazımdır və bu məsələ həllində daha aktiv və qətiyyətli olmağa ehtiyac var. Təşəkkür edirəm. Mən xatırladım, bayaq Rauf bəy toxundu bir mövzuya ki, müharibə başlamamışdan öncə, yəni Azərbaycan tərəfi bunun siyasi risklərini hesablamalıydı, tutalım ki, A variantı nə olacaq, B variantı nə olacaq, Rusiya gələcək, yoxsa gəlməyəcək. Xatırınızda isə belə bir dönəm vardı. Biz müzakirə eləmişdik onu, çoxlu sosial şəbəkələrdə bundan bağlı müzakirələr oldu. Söhbət gedirdi hərbi müşahidəslərin yerləşdirilməsi məsələsində. Yəni təxminən deməli, Moskvada görüş, ilk görüş olandan sonra Ceyhun Bayramov, Lavrovun görüşü və Ermənistan Xarici İşlər Nazirinin üç tərəfli görüşündən sonra mətbuatda belə məlumatlar çıxmağa başladı ki, hərbi müşahidəslərin yerləşməsi və eyni zamanda İlham Əliyevin bununla bağlı bir açıqlaması oldu. İlham Əliyev bu məsələyə münasibətini bildirdi və söylədi ki, belə bir prosesin baş verməsi fiziki baxımdan mümkün deyil. Çünki təmas xətti yoxdur və s. və ilə axır. Yəni, mənə elə gəlir ki, bu bir sıra məsələlər gedişatda dəqiqləşməyə başlayıbdı. Yəni, əvvəlcən də Azərbaycan tərəfinin sanki A, B variantları yox imiş və yaxud da ki, konkret belə deyək, qəti bir plan üzrə hərəkət etmirlərmiş. İndi Zahar bəy, məsələn, bəzi məqamlara toxundu. Post müharibə dövründə orada humanitar fəlakət var, orada humanitar yardımların idarə olunması. Hətta xatırlatmaq istəyirəm ki, Putin son mətbuat konferansında çıxışında belə bir şey söylədi ki, beynəlxalq təşkilatlar yəni, haradasa onlara bir eyham vurdu ki, boş oturmasınlar, prosesə daşın altına əllərini qoysunlar, prosesə yardım eləsinlər. Yəni, bu prosesdə Azərbaycan tərəfi nədənsə də təşəbbüskar olmalıdır. Məsələn, dünənlərin Avropa Birliyi Gürcüstanda monitoring missiyasının təşkili ilə bağlı mandatının artırılması, orada sülh yaratma prosesi ilə bağlı, barış prosesi ilə bağlı, humanitar yardım ilə bağlı maliyyə dəstəyinin göstərilməsinə dair qərar qəbul edir. Yəni, Azərbaycan həm Avropa Birliyindən, həm BMT-dən, həm ATƏT-dən bu prosesdə hansı formada yararlana bilər? Azərbaycanın yol xəritəsi
nə olmalı? Yəni Azərbaycan yol xəritəsi var mı? Rauf bəy, buyurun. Sizin bu məsələdə istərdim. Birincisi, nə üçün Rusiya cavab vermək istərdim, nə üçün Rusiya yəni ki sülməramlıların gəlməsi qaçılmaz idi da. Və bu Azərbaycanın hər halda yeritdiyi müəyyən bir siyasətin nəticəsidir. Yəni Azərbaycan heç bir hərbi siyasi bir beynəlxalq müdafiə sisteminin tərkib hissəsi deyildi. Və bu tərkib hissəsi olmadan təəssüflər olsun ki, hərbi əməliyyatların başlanması yalnız Rusiyanın maraqlarına cavab verirdi. O bilirdi ki, onun qaçılmaz, onun hansısa mədəmdə məsələyə qatılması qaçılmaz olacaq və əslində beynəlxalq güclər də bu halda prinsip etdirə mən razıyam ki, Rusiyanın bu məsələyə qarşı sülhü və yaxud da atəşkəsi bu ya digər formada bərqərar etməsində iştirak etməsinin qarşısını ala bilməyəcəklər və əslində razılaşacaqlar bununla. Fikir verirsiniz, Rusiya son məqamı gözlədi də faktiki olaraq. Azərbaycan qoşunları Xankəndinin ətrafında idilər və bu anda məsələyə qarışdı. Bu gün etiraf eləmək lazımdır ki, faktiki olaraq ultimatum əslində Azərbaycan tərəfinə verilmişdi də. Biz artıq bilirik ki, ayın 8-də sübmeramlı əməliyyat hazır idi. Yəni ki, qoşunlar hərəkət edib keçmişdilər. Faktiki olaraq həmin an imzalanan an əməliyyat başlanmışdı. Artıq başlanmışdı. Başlanmasa, imzalanmasaydı da Azərbaycan tərəfindən hadisələrin qarşısını almaq olmayacaqdı. İndi qarşıdakı mərhələdə nə etmək olar və nə etmək lazımdır? Azərbaycanın təhlükəsizliyini təmin etmək. Yəni, dəfələrlə dedim ki, yəni ki məqsəd Qarabağ deyil, Qarabağ vasitədir. Rusiyanı Azərbaycan nə üçün maraqlandırır? Birincisi, Putinin öz şəxsi maraqları var. Şəxsi maraqları var. Bu şəxsi maraqlar nədən ibarətdir? Putinin öz hakimiyyətinin təkrar istehsalı üçün yeganə ciddi vasitə, yəni ki, ictimai dəstək almaq üçün ciddi vasitə. Rusiyada ictimai fikir dəstək vacib amildir. Vacib amildir. Seçkilər vacib amil deyil. Amma ictimai dəstək vacib amildir. Bu çox ciddi məsələdir. Almaq üçün o daima Rusiyanın torpaqlarını qaytaran, birləşdirən, Rusiya ətrafında birləşdirən, Rusiyanın torpaqlarını toplayan imicini təsdiq etməlidir. Başqa onun vasitələri yoxdur. İqtisadiyyat bərbat gündədir, mən vaxta danışmayacaq və s. Və o hər dəfə belə addımlar atır. 2008-ci ildə Gürcüstan oldu, 2014-də Ukrayna oldu. İndi tutalım ki, Qafqazda müəyyən işlər görür, Cənubi Qafqazda, əlbəttə Azərbaycan-Ermənistan münaqişəsində. Bu, Putinin özü şəxsi maraqıdır. Amma Rusiyanın ümumiyyətlə dövlət maraqları var. Dövlət maraqları ondan ibarətdir ki, Azərbaycandan iki koridorun kəsişməsi Azərbaycanda baş verir. Cənub, Şimal-Cənub koridoru, Şərq koridoru. Bilmirəm, bədbəxtçiliyimizdən, xoşbəxtliyimizdən bu koridor Azərbaycanda kəsişir. Bu çox böyük üstünlüklər verir, ancaq çox böyük təhdidlər də verir. Və Rusiya üçün bu qovuşma nöqtəsini nəzarət altında saxlamaq çox vacibdir. Bu bir tərəfdən yaxın şərqə və s. Çıxışdı, birbaşa çıxışdı İrana, digər tərəfdən qərbin tutalım ki, şərqə doğru hərəkətin qarşısını almaq deməkdir. Söhbət yalnız nəqliyyat dəhlizindən getmir də, yəni ki, mən geosiyasi bir dəhliz nəzər tuturam. O cümlədən nəqliyyat, yəni ki, bir şey kimi. Və ona görə də Rusiyanın marağı əslində bugün deyirlər, məsələn, hörmətli dostumuz Şahin dedi ki, Rusiya ilə pişim-pişim oynamaqdır. Bilirsiniz, mən razı olardım, Rusiya ilə pişim-pişim oynayıb onun, yəni ki, pişiyi sığalayırsan, cırmaqlamır səni, bəlkə süd verirsən və s. Amma Rusiyanın məqsədləri tamamilə fərqlidir. Fərqlidir. Yəni, gec-tez o məqsədləri həyata keçirməlidir. Bu məqsədləri həyata keçirmək üçün, keçirilməsinin qarşısını almaq üçün biz müəyyən ciddi addımlar atmalıyıq. Yəni, Rusiyanın Dağlıq Qarabağ o
Dağlı Qarabağda yerleşmiş qüvvələr var. Məsələn, burada deyildilər ki, 10 minə çatdırıla bilər. Artıq, məsələn, yay üçün Rusiya 33 hərbi şəhərcik salmağa hazırlaşır Qarabağ ərazisində. Və 33 hərbi şəhərcikin təxminən 10 min adama hesablanır. Yəni ki, bu dünən Şoygunun Putinlə yəni ki, görüşdə dediyi şeylər də Müdafiə Nazirliyində dediyi bəyanatdır. Yəni, Rusiya üçün elə bir şərait yaratmaq lazımdır ki, o oradan çıxa bilməsin. Ən azı heç olmasa oradan çıxa bilməsin. O arealdan, coğrafi arealdan çıxa bilməsin. O coğrafi arealdan çıxmasın, qarşısını alması üçün iki yol var, əsas yol var. Bir, məsələn, Zahir bəy dedi ki, mandat yoxdur, mandat var. Azərbaycan və Ermənistan hükumətləri müəyyən bir mandat veriblər, sülh məramlı əməliyyat, dövlət başçıları veriblər bu mandata ona. Amma qaydaları yoxdur, o başqa məsələdir, qaydaları müəyyənləşdirilir, mandat verilir. İki yol var, bir, sülh məramlıların tərkibi dəyişdirilir. Buna çalışmaq lazımdır, bunun üçün beynəlxalq institutların vasitəsilə nəsə eləmək olar, amma çox çətin olacaq. Çünki Ruslar sözsüz ki, müəyyən vasitələrlə Rusiya çalışacaq ki, Kremlin bunun qarşısını alsın. İkinci variant, hansısa hərbi siyasi ittifaqı girib və həmin hərbi siyasi ittifaqın Azərbaycanda həmsi hərbi təmsilçiliyinə nail olmaq. Yəni, elə bir ki, ikinci dairə yaratmaq Dağlıq Qarabağ ərazisində tərəfində, hələ işğal altında olan ərazilərdə və Rusiya nəzarət. Başqa çıxış yolu mən görmürəm. Bu yolda var, bu yol məsələn, Türkiyə ilə hərbi əməkdaş, hərbi siyasi sazişi yaratmaqdır, bazalarını yaratmaqdır. Qalan bütün hallarda Rusiyanın yəni ki, məqsədlərini indidən görmək olar. Azərbaycanı Putinin yaratmaq istədiyi yaratdığı və yaxud da ki, gələcək təklif olunacaq müəyyən ciddi inteqrasiya layihələrinə cəlb eləmək, Azərbaycanı qismən müstəqil xarici siyasətdən tamamilə məhrum etmək, faktiki olaraq Azərbaycanı Rusiyanın vasalına çevirmək. Başqa marağı yoxdur, bax, bunu görmək lazımdır və burada mən düşünmürəm ki, pişin-pişindən, yəni artıq 4 milyardlıq onların 5 milyardlıq, 10 milyardlıq silahını alıb rüşvət faktiki olaraq vermək, Rusiya hərbi sənaye kompleksini maliyyələşdirməklə can qurtarmaq mümkün olacaq. Birincisi, ona görə ki, bizim artıq resurslarımız o qədər genişdir. İkincisi də sadəcə olaraq düşünürəm ki, yaxın gələcək Putinin iştahası tamamilə başqa olacaq. Və biz əslində Rusiya fitnəkarlıqların qarşısını almaq üçün, onu lüzumsuz almaq prinsipçə həmişə eləyəcəklər. Amma onları lüzumsuz eləmək üçün uzun müddətli, orta müddətli perspektiv siyasi, geosiyasi perspektivlər Rusiya üçün lüzumsuz eləmək üçün özümüzün təhlükəsizliyini təmin etməliyik. Bravo, təşəkkür edirəm. Şahin bəy, sizlə davam edək bu mövzu ilə bağlı. Yəni gələcəkdə Azərbaycan hansı addımlar atmaq? Yəni, bu da kifayət qədər mürəkkəb məsələdir. Açıqı, mən prezidentin son bu Minsk qrupu həmsədrləri ilə sonuncu görüşümdə hiss elədim ki, siz də qeyd elədiniz ki, bundan sonraki mərhələ ilə bağlı, siyasi mərhələ ilə bağlı tam bir aydınlıq yoxdur Azərbaycan rəhbərliyinin siyasətində. Hələ ki, yəni bununla bağlı bir sanki siyasətləri yoxdur ya da vizyonları yoxdur. Ümumiyyətlə, yəni prezidentdə bu danışıqlar prosesinə sanki bir maraq da azalıb, danışıqlara daha doğrusu onun inamı azalıb, yəni diplomatiyaya inamı azalıb, o açıq hiss olundu və bir də yəni bir insan kimi psixoloji olaraq bir yorğunluq da var məncə. Bu uzun illərin nəticəsiz danışıqlarından bir bezginlik, yorğunluq da var. Yenidən sanki o prosesə başlamaq istəmir, mən o cür hiss elədim. Hansı ki, məsələn, bəlkə də bu vəziyyətdən çıxış yollarından biri o var ki, biz ATƏT-in Minsk qrupunun digər üzvlərini, yəni qərbdən olan üzvlərini bu prosesə daha aktiv şəkildə qoşa bilək. İndi bilmirəm, yəni Minsk qrupu çərçivəsində Rusiya ilə bərabər onu bu dövlətlər eləyə bilər, eləyə bilməz. O, məncə, yəni Rusiya bu, ən azı özünün bu sülh məramlı missiyasına, dırnaq arasında bu missiyasına
Qərbin müdaxiləsini heç vaxt qəbul eləməyəcək. Yəni sülh məramlı kontingentin digər ölkələrin hesabına genişləndirilməsi, buna beynəlxalq legitimlik verilməsi, tutaq ki, ATƏT bayrağı altında bu missiyanın gələcəkdə davam elətdirilməsi. Yəni Rusiya bunlara razılaşacaq bir mövqədə deyil. Mən buna inanmıram açığı. Halbuki ən yaxşı çıxış yollarından biri bu olardı. Ki sülh məramlılar Rusiyanın yox, beynəlxalq mandat altında bura gəlsinlər və daha çox neytral dövlətlərdən təşkil olunsun bu missiya. Yəni, bu ehtimalı mən, bu yaxşı olardı, çox yaxşı olardı, əgər mümkün olsaydı. Amma mən bu ehtimalı çox zəif görürəm, hətta qeyri-mümkün görürəm. Ümumiyyətlə, bundan sonraki mərhələdə bizim Qarabağ məsələsi ilə bağlı qərarlarımızda və digər önəmli xarici siyasət və təhlükəsizliklə bağlı qərarlarımızda mən düşünürəm ki, deməliyik, önəmli bir faktor kimi, bu yeni bir faktordur. Yəni, baxmayaraq ki, bizim Türkiyə ilə münasibətlərimiz hər zaman çox yaxşı olub. Amma hal-hazırda bu müharibədən, daha doğrusu Tovuz döyüşlərindən, o sərhəd hadisəsindən sonra məncə Türkiyənin, Azərbaycanın qərarları üzərində təsiri daha da artdı. Daha da artdı. Bu açıq-aşkar, yəni ortada olan bir həqiqət, yəni bunu dövlət başçılarının münasibətlərinə nəzər salmaqla da bunu görmək mümkündür. Yəni, Erdoğan faktorunun Azərbaycan siyasətində, Azərbaycanda rolunun nə qədər böyüdüyünü aydın açıq gözlə də müşahidə eləmək mümkündür. O baxımdan, yəni, bundan sonraki proseslərdə Türkiyə-Rusiya münasibətlərinin inkişafı da məncə bizim bu qərarlarımıza və ümumiyyətlə bu regiondakı vəziyyətə çox ciddi təsir göstərəcək. Yəni, Türkiyə-Rusiya münasibətləri bundan sonra hansı şəkildə inkişaf edəcək? Bu iki ölkənin partnerluğu daha da dərinləşəcək mi? Yoxsa əksinə, Türkiyə üzvü olduğu qərb blokunun siyasətində daha çox uyğunlaşacaq bundan sonra? Yəni, bu iki kritik sual var. Məsələn, Joseph Biden fəaliyyətə başladıqdan sonra Türkiyə-Amerika münasibətlərinin hansı şəkildə irəliyəcəyi çox önəmlidir. Əgər Amerika bu sanksiya siyasətini Türkiyəyə qarşı davam etdirsə və dərinləşdirsə, onda Türkiyə Amerikadan və Qərbdən uzaqlaşacaq və yeganə alternativ kimi Rusiya ilə daha da yaxınlaşmaq məcburiyyətində qalacaq. Bu halda bizim bölgədəki proseslər də buna uyğun cərəyan eləyəcək. Yox, əksinə, Amerika yeni administrasiyası bu sanksiya siyasətindən Türkiyəyə qarşı vaz keçərsə, onda tamam fərqli burada situasiya yaranacaq. Çünki Türkiyə-Amerika yaxınlaşması baş verərsə, yeni administrasiyanın bizim regionla, ümumiyyətlə bu biraz geniş götürsək, Qaradəniz, Baltik regionu, bu regionlarda, o cümlədən Cənubi Qafqazda, Amerikanın siyasətində Türkiyə daha aktiv rol alacaq. Bu halda bəlkə Türkiyənin köməyi ilə, o cümlədən Türkiyənin üzvü olduğu blokun ümumilikdə Qərbin köməyi ilə Rusiyanı buradan hansısa şəkildə gələcəkdə sıxışdırmaq mümkün ola bilər. Amma bunun alternativi, yəni Rusiya-Türkiyə yaxınlaşması isə tamam başqa nəticələr verə bilər geopolitik baxımından. Məsələn, bəlkə də Türkiyə-Rusiya yaxınlaşması prosesində Azərbaycanın Azərbaycanın da Rusiyaya daha da yaxınlaşması baş verə bilər. O cümlədən Azərbaycanın Avrasiya İqtisadi İttifaqına, məsələn, üzvlüyü baş verə bilər. Bu ehtimal da var. Yəni, Rusiya rəhbərliyi dəfələrlə bunu açıq şəkildə bəyan edib ki, yəni biz Azərbaycanın da burada iştirakında maraqlıyıq. Mən düşünürəm ki, yəni Rusiya Avrasiya İttifaqına yeni bir nəfəs vermək istəyir. O təşkilatın daxilində əməkdaşlıq səviyyəsi elə də yüksək deyil və elə də uğurlu bir inteqrasiya modeli olmadı indiyə qədər. Amma Rusiya buna yeni bir nəfəs vermək istəyir məncə. Mən düşünürəm ki, yəni, yaxın gələcəkdə Azərbaycanın bu quruma üzvlüyü məsələsi gündəmə gələ bilər. Yenə deyirəm, Türkiyə-Rusiya münasibətləri də burada bu prosesə təsiri ciddi olacaq. Məsələn, Türkiyənin siyasətində də, daha doğrusu belə deyək, Türkiyənin o dərin dövlət qatlarında bir Avrasiyası qanat var. Bu, Erdoğanın əvvəl də mövcud idi. Xüsusən, kemalist çevrələrdə bu ideya çox populyardır, həddən artıq populyardır. Radikal kemalist, unsalcı deyirlər orada.
Bu çevrələrdə, Türkiyədə bu Avrasiyası xətt çox güclüdür, mail çox güclüdür. Onlar düşünürlər ki, biz artıq bu Amerika ilə, NATO ilə məsələni bitirməliyik və Rusiya ilə, İranla, Çinlə bu alternativ şərti blokla yaxınlaşmalıyıq. Bu baxımdan yəni, mən düşünürəm ki, Rusiya, daha doğrusu Türkiyə-Amerika münasibətlərində bir krizis yaranarsa, Biden dönəmində, onda bu Avrasiyası xətt Türkiyə xarici siyasətində daha da önə çıxacaq. Onsuz da o son illər biz bu xəttin müəyyən mərhələlərdə önə çıxdığını müşahidə elədik. Məsələn, 2016-cı il 15 Temmuz bu hərbi çevriliş cəhdi hadisəsindən sonra bu xətt önə çıxdı Türkiyənin xarici siyasətində və bunun nəticəsində biz Rusiya-Türkiyə yaxınlaşmasını müşahidə elədik. O S-400 alış-verişi də bu çərçivədə baş verdi. İndi əgər Türkiyə-Amerika münasibətlərində krizis yaranarsa, yenidən Avrasiyası xətt Türkiyə xarici siyasətində önə çıxacaq, bu qaçılmazdır. Və bu prosesin gelişində mən düşünürəm ki, Azərbaycanın Avrasiya İttifaqına qoşulması gündəmə gələ bilər. Türkiyənin də bu proyektdə bəlkə tam hüquqlu üzv kimi olmasa belə, Avrasiya İttifaqının bir partneri kimi bu proyektdən müəyyən qədər iştirakı baş tuta bilər. Yəni, belə bir gözləntilər də var, belə bir alternativ də var. Təşəkkür edirəm. Zahar bəy, siz nə deyə bilərsiniz? Əslində, Rav Bey bəyəq dedi, yəni Rusiyanın limitləmək, yəni Rusiyanın coğrafi arealda və eyni zamanda təkbaşına hərəkətlərini limitləmək əsas siyasi vasitə olmalıdır, yəni siyasi düşüncə olmalıdır. Məsəl üçün, bunun üçün də mən Şahin bəy ilə həm razıyam, həm də razı eləm ki, yəni burada paralel bir qurumun yaranması, yəni Rusiya imkan verməz ki, hər hansı bir alternativ monitor komissiyasının orada olmasın. Amma real danışanda belə baxaq ki, yəni bu biraz da ATT Minsk qrupunun digər üzvlərinin, qərbin də uğursuzluğudur. Çünki bu regionla bağlı, sülhməramlı qüvvələrlə bağlı ən son müzakirələr 1997-ci, 96-97-ci illərdə aparılıbdır. Ən son plan yüksək 1994-cü ildə Budapeşt sammitində qərarına əsasən qurulan yüksək planlaşdırma qrupunun planı, yəni sülhməramlı planı 97-ci il reallığına yüksələtdirir. Azərbaycan son 4 ildə bu qrupun təzə plan həyata keçirilməsi, dalı qabağı səfər eləməsi, monitor komissiyası aparmasını təkid edirdi. Bunun qarşısını birbaşa Ermənistan alırdı və digər ATT Minsk qrupu ölkələri də buna bivəz yanaşırdılar. Yəni, alternativ sülhməramlı qüvvə mövcud deyildi və təbii ki, həm də müzakirə olmamışdı, danışıqların əsas prezident çevrilməmişdi. Yəni, bunun üçün bu qurumun aktivləşdirilməsinə ehtiyac ola bilər. Bu, bəlkə biraz da, yəni, paralel bir qrupun yaradılmasına imkan verməsə belə, gələcədə Rusiyanın hərəkətlərini müəyyən qədər məhdudlaşdıra bilər. Amma bir məsələni aydın olmalıdır ki, yəni, Rusiya açıqdır, yəni, Rusiya çox sadədir, Rusiya mürəkkəb deyil, Rusiya rəhbərliyi nə deyirsə əslində burada yəni, gizlətmir. Əslində, Dov Linz var, yaxşı bir söz demişdi 10 il əvvəl, bəlkə 15 il əvvəl, deyirdi ki, Rusiya sizə bir şey təkbirli qəbul edirsiniz, Avropa İttifaqı təkib edəndə başa düşmüşsünüz. Həqiqətən də belədir. Yəni, Rusiyanın bütün addımları və siyasəti bu baxımdan açıqdır. Yəni, onun təhlükəsi baxımdan onun limitləndirməsinə ehtiyac var və mən düşünürəm ki, beynəlxalq missiyanın, beynəlxalq humanitar missiyanın oraya göndərilməsi, sivil mülki missiyanın gücləndirilməsi bizim ən böyük uğurumuz ola bilərdi. Amma bir məsələ də var, bəlkə bu tənqid olunacaq. Biz fokusumuzu, ölkə olaraq fokusumuzu Rusiyanı orada necə çıxartmaq üzərinə qursaq, biz digər sahələrdə qursuluq əldə edəcək. Yəni, əslində bizim əsas fokusumuz olmalıdır ki, o regionun yəni, işğaldan zolmuş ərazilərinin yəni bərpası, insanların köçürülməsi və orada əhali faktorundan təkrar qazandırılmasıdır. Yəni, əsas strateji hədəf biraz da olmalıdır. Və burada beynəlxalq qüvvələrin, beynəlxalq güclərin, donor təşkilatlarının ora cəlb olunması məqsəd olmalıdır. Nəzərə alaq ki, iqtisadi vəziyyət, dünyada gedən iqtisadi vəziyyət də alternativ bu qüvvələrin iştirakinə və orada təmin olunmasına ehtiyac da buna yəni, imkan yaradır və ya buna məcbur edir bizi. Yəni, mən fokusum biraz da daha çox Rusiyanın necə, hər gün Rusiyanı necə çıxarda bilərik düşüncəsindən daha çox oran necə bərpa edə bilərik, yəni strategiyanın nə olacaq üzərində qurulmalı, amma Rauf bəyin dediyi məsələ ilə razıyam ki, və təhlükəsiz baxımından o davranış qaydalarını ora tətbiq eləməli. Yəni, Rusiyanın şəhrinə qalmamalıdır 9 noyabr atəşkəs anlaşması. Yəni, Rusiya şəhri üzərində hərəkət etməməlidir.
Təşəkkür edirəm. Yəni biz bu məsələyə toxunmuşduq ki, əslində yenidən yenə qayıdırıq Azərbaycan tərəfinin yol xəritəsinin olmaması məsələsinə. Burada yəni deyək ki 10 noyabr sənədini şərh eləyən Rusiya olur. Azərbaycan tərəfində bir suskunluq var. Mandatla bağlı suallar ortaya çıxır. Azərbaycan tərəfində bir suskunluq var. İndi cəmiyyət daha çox sülh məramlı məsələsini müzakirə eləyir, amma mən Zahir bəy ilə razıyam ki, şəxsən mənim üçün sülh məramlı missiyanın orada olması fərqi yoxdur Rusiyada yaxud da bir başqa dövlət aksiyomadır. Aksiyoma. Çünki bu elə bir münaqişədir ki, bu Asetiya münaqişəsi deyil, bu Abxaziya deyil, bu Moldova deyil. Orada bəlkə də xalqlar artıq barışa hazırdır, sülhə hazırdır. Amma Azərbaycanda iki xalq, Ermənistan, Azərbaycan barışa hazırdır mı, sülhə hazırdır mı? Yəni, sizə elə gəlmirmi ki, bizim cəmiyyət olaraq daha çox fokuslanır Rusiya sülh məramlı məsələsində. Amma sülhün necə əldə olunması, Ermənistan-Azərbaycan arasında legitim sülh sazişinin imzalanması, eyni zamanda Zahir bəyin toxunduğu o bizim 700 minlərin artıq məcburi köçürün o bölgəyə qayıtması üçün həmin bölgənin inkişafı, şəhərlərin salınması, yenidən qurma, infrastrukturun orada tikilməsi, ora donorların cəlb olunması. Yəni biz bu məsələlərə sanki ikinci dərəcəli yanaşırıq. Yəni mən indi daha çox sizdən bu barədə eşitmək istəyirəm. Yəni sülhün əldə olunması, legitim sülh sazişinin imzalanması, eyni zamanda o bölgənin bundan sonra tutalım ki, bərpası, yenidən qurma, infrastrukturla bağlı bizim buna resursumuz çatacaq mı? Siyasi, maddi, texniki, beynəlxalq, diplomatik resurslarımız çatacaq mı bizim buna? Necə düşünürsünüz? Rauf bəy? Bilirsiniz, siz çox elə sual verdiniz ki, həddindən artıq çox tərəfi var. Həddindən artıq çox tərəfi var. Çox xahiş edirəm, 5 dəqiqə ancaq danışın. Ha, buyur. Ona görə də deyirəm ki, yəni sual həddindən artıq genişdir. Birincisi, bax, əslində əvvəl danışdığımız məsələlər var da, bir tərəfdən hə, lazımdır həmin torpaqlar yenidən mənimsənməsinə başlar. Bu qaçılmaz bir şeydir. Lazımdır, bu zəruri bir şeydir. Bu çox vacibdir. Vacibdir. Amma o dəqiqə ikinci bir sual çıxır. Dayanıqlı sülh sazişi olmadan həmin torpaqların mənimsənilməsinin nə dərəcədə ağla batandır və nə dərəcədə düzgündür. Əgər vəziyyət bir daha gərginləşərsə, nəyin baş verəcəyini biz düşünürük ya, yox. Yəni ki, sözsüz ki, Şuşaya da insanlar qayıtmalıdır və s. və ilaxır. Ağdama da, Kəlbəcərə də, Laçına da və s. Amma bu nə dərəcə realdır? Bəziləri bilirsiniz, məsələn, ikincisi, dayanıqlı sülh sazişi nə dərəcədə realdır sualı dəqiqə çıxır da ortalığa. Məsələn, indidən demək olar ki, tutalım ki, məsələn, biz həmsədirləri götürürəm də, 3 dənə həmsədir dövlət var idi. Amerika Birləşmiş Ştatları üçün hansı şərtlər daxilində münaqişənin həll olunmasının elə bir əhəmiyyəti yox idi. Əsas o idi ki, münaqişə həll olunmasın. Deyən ki, marağında idi münaqişənin həll olunması. Onun regiona gəlməsini daha da asanlaşdırırdı münaqişənin həll olunması bir tezliklə. Fransa tutalım ki, daha erməni pərəst idi, amma yenə də münaqişənin həll olunmasının əleyhinə deyildi. Və bu, biz həmişə daimə eşidirdik ki, Rusiya da güya ki, münaqişənin həll olunmasının tərəfdarıdır. Bax, təsəvvür edin, yəni ki, gəlin özümüzü sadəlövh uşaq yerinə qoymayaq da. Sadəlövh uşaq yerinə qoymayaq. Saymayaq, nə də ki, qarşımızdakı da, məsələn, üç aparıcı dövlətdə, dövlətdən söhbət gedir, BMT Təhlükəsizlik Şurasının. BMT Təhlükəsizlik Şurasında daha iki dövlət var. İngiltərə, Amerika nə deyirsə, o ilə həmişə razıdır. Çinin üçün isə sülhün olması, ümumiyyətlə, bu cür münaqişənin Çinin maraqlarında deyil, ümumiyyətlə də. Yəni ki, elə bir ciddi marağı da yoxdur regionda birbaşa hal-hazırda. Yəni, 5 dövlətində oradan da vahid bir mövqe olsaydı, Azərbaycanla Ermənistanı hər hansı bir sülhə təhrik eləmək, məcbur eləmək belə bir çətin idi.
Yəni nağıldır da ki 27 il ərzində biz təklif elədik, amma bu ermənilərlə azərbaycanlılar o dərəcədə ağılsızdır, başdan xarabdılar ki, bir dənə dil tapmadılar. Çox asanlıqla məcbur etmək olardı. Deməli hələ deyildi hər şey. Və bugünkü situasiyaya baxanda çox aydındır ki, Rusiya yalnız bir halda sülhün sülh sazişinin imzalanması, dayanıqlı sülhün olmasına tərəfdar olacaq ki, Azərbaycanla Ermənistan doğrudan da Rusiyanın elə bir ki, Qubişirinovka dediyi kimi də İrəvan quberniyası olacaq, Yelizavetpol quberniyası olacaq. Yəni ki, belə bir quberniyalarından formal da olmasa, faktik olaraq quberniyalarından birinə çevirsinlər. Və bugünkü qalan hallarda münaqişədən təzyiq vasitəsi kimi istifadə ediləcək. Amma tərəflər hazırdırlar mı? Da bu sual var. Yəni bu sual səni daha çox maraqlandırdı ki, biz Azərbaycanlı kimi hazırıq, ya yox. Ermənilər bir erməni kimi hazır. Qısa müddətli perspektivdə yox. Yəni ki, müharibə baş verib, də qırmışıq, bir-birimizi qırmışıq. Ölənlər var, ölənlərin 40-ı təzə çıxıb. Bəzilərini heç bilmirlər, ölüb, qalıb və s. Yəni bu soyuma prosesi getməlidir daxildən də. Məsələn, 90-cı illərdə savaş oldu. Bir neçə ildən sonra biz beynəlxalq konferanslarda görüşməyə başladıq, danışmağa başladıq. Yəni ki, ünsiyyət qurmağa başladıq da iştirak edirdik beynəlxalq konferanslarda. Ona görə də müəyyən. Amma söhbət əgər orta müddətli, uzun müddətli perspektivdən gedirsə, birincisi məndə Azərbaycanın ritorikası, xarici ritorikası dəyişməlidir və mən Zarubə ilə tam razıyam da. Biz daha çox siyasətimizi inteqrasiya üzərində qurmalıyıq, investisiyaların mümkünlüyü və s. Əməkdaşlıq üzərində qurmalıyıq ritorikamızı. Və bunu həyata keçirməyə də çalışmalıyıq, həm beynəlxalq təşkilatlarının cəlb olunması ilə və s. çalışmalıyıq. Bu bir məsələ var. Amma bütövlükdə biz baxanda həm də bizə sərfəlik haqqında deyə bilərəm də, bizə məsələn bütövlükdə biz Gürcüstandan asılıydıq da, beynəlxalq aləmə çıxışı kommunikasiyalar baxımından Gürcüstandan asılıydıq. İndi Ermənistanın ərazisini Gürcüstanın kaprizlərindən bizə ən azı azad edir Ermənistanın münasibətlərini. Ermənistan üçün Türkiyə ilə Azərbaycanla münasibətlərin iqtisadi baxımından Rusiyadan asılılığı azaldır. Həm əmək miqratlarının üçün bazar kimi Türkiyə olacaq, Azərbaycan olacaq, ola bilər daha uzaq perspektivdə. Azərbaycandan deməli, enerji daşıyıcılarının alınması ilə Rusiyadan enerji baxımından asılılığı azalması və s. Bizim üçün də sərfədə olunlaşan bu sərfəlilik məsələsi var. Psixoloji baxımdan, yəni ki, psixoloji baxımdan daha ciddi problemlərdir, yəqin ki, düşünürlər. Amma biz Azərbaycanlılar həddindən daha tez soyuyan xalq. Və pisdir, yaxşıdır, mən indi dəyərləndirməyəcəm bunu. Biz keçmişlə yaşayan xalq deyilik. Biz gələcəyə uvanlanmış xalqı. Çox tez unuduruq bəzi şeyləri. Daha pozitiv yüklənmiş xalqıq. Pozitiv yüklənmiş xalqıq. Yəni, bu düşünürəm ki, dil tapmaq üçün daha kifayət qədər münasibətlərin normallaşdırılması bizim tərəfimizdən bir düşüncə kimi, psixoloji düşüncə kimi tövbə ola bilər. Ermənilər isə yeni situasiyaya tez öyrəşən xalqdırlar. Yəni ki, onlar xeyirlərini görən, güdən və xalqdırlar. Əgər güclü Azərbaycanla Türkiyə olarsa və bu iki dövlətlə onların münasibətləri normal olarsa, Türkiyə ilə ümumiyyətlə prinsip etibarə tarixi keçmişi kənara qoysalar, bugünkü gündən bağlı heç bir problem yoxdur. 100 minə yaxın adam onsuz da orada işləyir. İndiki halda, məsələn, qeyri-illegal qalışdırsalar da işləyirlər və Türkiyə hökuməti buna göz yumur. Və Azərbaycanla da müəyyən bir dövrdən sonra onlar xeyir gördükləri üçün tez öyrəşəcəklər, tez dəyişəcəklər, içəridən dəyişməyəcəklər. Onların tarixi yaddaşı həddindən artıq güclüdür və qalacaq. Və gələcəkdə yenə də təhdidə, təhlükəyə çevrilə bilər. Amma situasiya uyğunlaşacaqlar. Uyğunlaşacaqlar, qardaş deyəcəklər, necə ki əvvəllər deyirdilər, yenə də qardaş deyəcəklər. Amma yəni ki, bundan istifadə etmək lazımdır. Bunu
öz maraqlarımız çərçivəsində istifadə etməyə bacarmalıyıq. Yəni ki, bu fikirləri bildirdim. Mən özür istəyirəm, deyəsən biraz çox danışdım. Yəni təşəkkür edirəm, Rafi, çox maraqlı oldu. Şahin bəy, eyni ardıcıllıqla sizi dinləyək. Şahin bəy, Zahir bəy. Yəni burada Rauf bəyin dediyi kimi bu məsələnin çoxlu tərəfləri var. Tərəflərdən biri də, yəni məsələnin tərəflərindən biri də Ermənistan daxilindəki situasiyadır. Yəni orada proseslər necə inkişaf eləyəcək? İndiki hökumət Paşinyan hökuməti qalacaqmı? Yoxsa onun alternativi olan köhnə qüvvələr yenidən revanş eləyə biləcəkmi? Əgər Paşinyan hökuməti qalarsa, Paşinyan öz hakimiyyətini qoruyub saxlaya bilərsə, hansı ki bu hazırki vəziyyətdə çox mürəkkəb vəzifə kimi görünür. Əgər buna nail olarsa, onda biraz ümidli olmağa dəyər. O baxımdan ki, Paşinyan hökuməti və onun partiyası son bəyanatlarından da hiss olunur ki, yəni mövcud vəziyyətlə barışmağa, yəni məğlubiyyətlə barışmağa və Azərbaycan və Türkiyə ilə münasibətlər qurmağa tərəfdardır. Hətta bunu açıq da bildiriblər. Məsələn, Parlamentin Müdafiə və Təhlükəsizlik Komissiyasının sədri var, Andranik Kaçaryan, Paşinyanın partiyasındandır. O açıq bildirdi ki, biz məğlubiyyətimizi qəbul etməli və Azərbaycanla diplomatik münasibətlər qurmalıyıq, bundan sonra münasibətləri inkişaf etdirməyə çalışmalıyıq. Eləcə də İqtisadiyyat Naziri Kerobyan da eyni mövqeyini ortaya qoydu. Yəni, hiss olunur ki, Paşinyan hökumətinin daxilində bu əhval-ruhiyyə var. Yəni, daha çox konstruktiv əhval-ruhiyyə var. Azərbaycanla barışıqdan yana olan mövqələr üstünlük təşkil edir və Türkiyə ilə münasibətləri inkişaf elətdirməyə tərəfdar olan mövqələr hakimdir orada, qənaət hakimdir. Amma Paşinyan hökuməti devrilərsə və hal-hazırda ki, o müxalifət, hansı ki 16-17 partiya bir yerə toplaşıb və Mazge Manukyanı aralıq dövrü üçün baş nazirliyə namizəd irəli sürüblər. Bu Manukyanın kim olduğu da məlumdur, bu barədə uzun danışmağa ehtiyac yoxdur. Yəni o zehniyyət yenidən bu düşmənçiliyi davam elətdirmək istəyən, gələcəkdə Dağlıq Qarabağda yenidən bu Azərbaycandan bu əraziləri ələ keçirməyin mümkün ola biləcəyini düşünən bu qüvvələr, onlar yenidən hakimiyyətə qayıdarsa, onda proseslər tamı başqa cür inkişaf edəcək. Hər halda bizim marağımızdadır ki, Paşinyan öz hakimiyyətini qoruya bilsin və Azərbaycan ictimaiyyətində də bu fikirlər, indi ictimaiyyət deyəndə ki, biz əsas sosial mediaya əsasən fikir yürüdürük, başqa bir araşdır, əlimizdə data yoxdur. Bu sosial mediada da əksəriyyətin fikri, siz də müşahidə edirsiniz ki, Paşinyan hökumətinin Azərbaycanın maraqlarına daha çox cavab verməsi yönündə bir hakim rəy var. Doğrudan da mən bu fikirlərin haqlı olduğunu düşünürəm. Əgər Paşinyan qalarsa, bu bölgədə Azərbaycan, Türkiyə, Ermənistan bu üç tərəfli əməkdaşlığı, hətta Prezident Erdoğan dediyi kimi bəlkə Gürcüstanın da, İranın da, Rusiyanın da qoşulma, bu biraz mənə qeyri-real gəldi, real görünmədi. Çünki Gürcüstan və Rusiyanın bu eyni platformada necə iştirak edəcəkləri o problematik məsələdir. Eləcə də İranın mövqeyi. Amma yəni Azərbaycan, Türkiyə, Ermənistan bu üç buzaq daxilində yaxınlaşma baş verərsə və Ermənistan qəti olaraq öz seçimini eləyərsə ki, bizim bu regionda Türkiyə və Azərbaycanla əməkdaşlıqdan başqa yolumuz yoxdur. Bunu Ermənistan dərk edib bu siyasətini yer edərsə və bu üç ölkə arasında yaxınlaşma baş verərsə, məsələn, Sürih protokollarında nəzərdə tutulan müddialar Ermənistan-Türkiyə yaxınlaşması ilə bağlı. Onlar artıq həyata keçirilərsə, hansı ki, mən düşünürəm, onun həyata keçirilməsinin önündə artıq bir ciddi maniyyə qalmadı. Və bu üç ölkə arasında yaxınlaşma baş verərsə, təbii ki, regionda tamam fərqli mənzərə yaranacaq və bu problemin də hər nə qədər yaralar təzə olsa belə, mən düşünürəm ki, bunun tədricən zaman keçirilsə unutulması tamamilə realdır, yəni, çünki başqa yol yoxdur. Yəni, xalqlar arasında hər nə qədər, bilmirəm, nifrətin dərəcəsi ya çox, ya az olmasından asılı olmayaraq, nə qədər nifrət mövzudu olsa belə, yəni, hər halda insanlar müəyyən bir mərhələdə dərk edir ki, əməkdaşlıqdan başqa yol yoxdur. Yəni, doğrudan da bütün həyat boyu, bir neçə nəsillər, yəni, sonsuzluğa qədər döyüşmək və düşmənçilik aparmaq bunun normal bir yol olduğuna məncə heç bir insan inanmır. O baxımdan ən ideal variant əlbəttə ki, Azərbaycan, Türkiyə, Ermənistan arasında
bütün kommunikasiyaların açılması və əməkdaşlığın başlaması, gediş-gəlişlərin başlaması, yəni xalqlar səviyyəsində yaxınlaşmanın baş verməsidir. Amma indi burada maraqlı olan məsələ budur ki, bu dediyim proses baş verəcəksə, hansı çərçivədə baş verəcək? Məsələn, 10 noyabr sənədində də bunlar var əslində, kommunikasiyaların açılması, əməkdaşlıqların qurulması. Amma orada bu, təbii ki, bu prosesin Rusiya patronajlığı altında baş verməsi əksini tutub. Məsələn, Naxçıvanla Azərbaycan digər hissəsi arasında yolun açılması, yol aydındır ki, yəni orada konkret qeyd olunub ki, Rusiya sərhədçilərinin kontrolunda olacaq həmin yol. Bu baxımdan, yəni mən açığı o yolun fəaliyyətinə elə bir strateji önəm daşıdığına mən inanmıram. Strateji önəm daşıdığına inanmıram. O baxımdan o yolun əhəmiyyəti artar ki, o bayaq söhbətinə bundan əvvəl qeyd elədiyim kimi Azərbaycan Avrasiya proyektinə qoşularsa və Türkiyədə bu proyektdə hansısa şəkildə iştirak edərsə, o baxımdan hə, onda o yolun strateji önəmi bəlkə artar. Amma qalan vəziyyətdə, yəni mən o yoldan çox böyük gözləntilərim yoxdur açığı. Düzdür, indi vətəndaşlarımızın Naxçıvana gedib gəlməsi asanlaşacaq, o yol açılarsa, öz avtomobilləri ilə Bakıda oturub tutar ki, Naxçıvana gedə biləcəklər və yaxud da əksinə. Bu baxımdan təbii ki, yaxşıdır, amma yəni o, hansı ki, o yol, strateji məna verilir o yola ki, bu Azərbaycan və Türkiyə arasında quru yolu artıq quruldu, Türkiyə ilə Azərbaycan və digər Türk cümhuriyyətləri arasında artıq quru yolu açıldı. Yəni bu baxımdan bu böyük strateji məna verilməsinə, verilməsi ilə mən bu mərhələdə razı deyiləm. Yəni o belə yəni mehri dəhlizi açıldı və artıq biz bundan sərbəst istifadə edəcəyik. Xeyr, belə bir vəziyyət yoxdur. Tamamilə Rusiyanın nəzarətində olacaq bir yoldan söhbət gedir və aydındır ki, Rusiya öz maraqlarına uyğun olmadığı təqdirdə o yolu Rusiya üçün bağlamaq suiçmək kimi bir şeydir. Yəni bu baxımdan bu proses, yəni Azərbaycan-Ermənistan yaxınlaşması, Türkiyə-Ermənistan, Azərbaycan üzərində əməkdaşlığın başlaması prosesi Rusiyanın patronajlığı altında mı gedəcək, yoxsa əksinə Rusiyadan asılı olmadan bu üç ölkənin yaxınlaşması mı baş verəcək? Yəni bu iki yoldan hansının baş tutacağı da, yəni bundan sonraki proseslərdə çox böyük önəm daşıyır. Sağ olun, təşəkkürlər. Zahar bəy, buyurun. Sağ olun, Anar bəy. Anar bəy, hamımız qısa, orta və uzun müddətdən danışırıq. Mən bunu qeyd edirəm ki, bu Qafqaz standartlarında qısa, orta və uzun müddət deyəcəm. Yəni, mən deyəndə, çünki bizim bəzən qısa dediyimiz bəlkə 6 ay 1 il nəzər tutulur, amma başqa ölkələrdə bu 10 il və 15 il nəzər tutulur. Yəni, qısa müddətdə təbii ki, mən razıyam ki, təlatümlü dövrdür və burada hər hansı bir iqtisadi, yəni yeni zihniyyətin yaramasından düşünmək çətindir. Eyni zamanda hətta nə qədər iqtisadi perspektivlər ortada olsa da, yəni bilirik ki, növbəti 6 ayda məsələn Ermənistanda türk mallarına boykot var. Yəni bu rəsmi olaraq qadağan olacaq. Amma orta dövrdə, yəni Qafqaz standartlarının orta dövrdə, yəni 1 il 5 il arasında təbii ki, iqtisadi şərtlər şərtləndirə bilər ki, ölkələri daha da yaxınlaşdırılmasında. Yəni mən düşünürəm ki, Azərbaycanla Ermənistanın Dağlıq Qarabağ münaqişəsini həll etməsi, yəni oturub yeni bir zehniyyəti, yeni bir zehniyyətin yaranması və status məsələsini tamamilə aradan qaldırmasından daha çox regionallaşaraq bu məsələ gələ bilərlər. Yəni iqtisadi bağlılıq, iqtisadi əsaslarda bir-birindən asılılıq məsələsi bunun əsasını qoya bilər. Təbii ki, burada da yəni bizim əvvəl biz şərtli iqtisadi perspektiv bir ələ sürürdük. Deyirdik ki, münaqişə həll olunsa, biz sülh kəməri çoxlu 90-cı illərdən 100 dənə bir şey olmuşdu. Amma indi isə maraqlı tərəf odur ki, bir çox şey bizdən daha çox asılıdır. Yəni, təşəbbüskər olmaq imkanları bizim əlimizdədir. Yəni, yeni ideyalar qoymaq, yəni sülhlə yaşayaq və bu sülh şəraitinin təminatçısı olmaq məsələsi bizdən daha çox asılı olacaq. Ona görə orta dövrdə mən daha pozitiv baxıram. Yəni, bir il, beş il arasında istər-istəməz bu iqtisadi məsələlər, yəni iki ölkənin məsələlərin normalaşmasını təsir göstərəcək. Xüsusilə beynəlxalq sərhədlərdə yaşayan, məsələn, Qazax tərəfdə yaşayan, yəni Ermənistanın həmsədə yerlərdə nəzərə alaq ki, atəşkəsin olması, yəni əskərinlərin olmaması da eyni zamanda bunların əkinçiliyə təsir edəcək, yəni təsərrüfata təsir edəcək. İkinci, önəmli məsələ odur ki, Dağlıq Qarabağdakı rejimin müharibədən əvvəl əlində olduğu resursların bir çoxunu itiribdir. İndi əsas sual odur ki, bu iqtisadi biz danışırıq ki, əməkdaşlıqdan biz bu resursları
biz mi təmin eləyəcəyik? Yəni inteqrasiya onun baxımından o baxımdan vacib, yəni biz mi Azərbaycan məsələn dağlıq qabaldəşin ermənilərinin enerji resurslarını biz mi təmin edəcəyik? İqtisadi dotasiyanı biz mi vermə imkanına sahib olacaq ki, onları daha çox asılı edə bilək? Yoxsa yenidən onlar daha çox Ermənistandan asılı olmağa davam edəcəklərmi? Yəni bizdən asılı olan şeylər getdikcə daha çox olacaq. Yəni burada zehniyyət önəmli. Təbii ki, iki dənə zehniyyət var. Daha əvvəl demişdi, Weimar zehniyyəti ola bilər ki, biz qalib gəldik. Onlarda eyni zeyniyyət olacaq ki, biz uduzduq, yeni müharibə başlanğıcının əsasını qoyublar. Ya da Marshall zeyniyyətdir ki, iqtisadi əsrlarda sülhün qıvılcımlarını ortaya çıxartmalı. Oldu, çox sağ olun. Təşəkkür edirəm. Mən istərdim ki, keçim suallara, deməli, auditoriyadan suallar gəlibdir bizə. Auditoriyanın suallarına keçmək istərdim. Sağ tərəfdə biz görürük. Birinci, deməli, bəzi sualları artıq səsləndirmişik, yenidən təkrarlamıram, toxunmuşdu ekspertlərimiz. Şakir Bəbirsoy adlı bir yoldaş belə bir sual verir ki, Putin dəfələrlə Sumqayıt olaylarına toxunur, çıxışlarına, Sumqayıt hadisələrinə və eyham vurmaqla sanki etnik zəmində münaqişənin köklərinin olduğunu vurğulayır. Bizim bu məsələlərdə reaksiyamız, buna münasibətimiz necə olmalıdır? Yəni, Putinə bununla bağlı bir publik bir məktub mu yazaq ki, əslində olaylar Sumqayıtdan başlamayıb? Ümumiyyətlə, bu məsələyə hansısa formada reaksiya verməyə zəruri sayırsınızmı? Mən ekspertlərdən Rauf Mirqədirovun bu məsələyə münasibətini istəyirəm. Çünki o, Sumqayıt hadisələrini daha yaxşı xatırlayan və ümumiyyətlə, bu olaylarda Putinin nə demək istədiyini daha yaxşı anlayan bir ekspertimizdir. 3 dəqiqə maksimum imkan varsa buna münasibət bildirərsiniz. Bilirsiniz, yani prinsip itibariyle Putin Rusya'da hakim olan, ictimai fikrində hakim olan ve kabul olunan ve desteklenen aslında gelişecek için bir körpü olabilecek de müəyyən addımlar için körpü olacak bir fikri seslendirir, defalarla seslendirir. Azerbaycan günahkardır, Azerbaycanlılar günahkardır. Problem ondan ibarətdir ki, biz həmişə çalışmışıq deyək ki, bu etnik münaqişə deyil. Bizim tərəfimizdən doğrudan da etnik münaqişə olmuyor. Yəni ki, Azərbaycanda ermənilərə qarşı etnik əsasda heç vaxt heç bir nifrət olmuyor. Yəni, yaşayıblar, dostlarımız olub, ailəlikcə, hətta kirvələrimiz olub. Bilirsiniz, Azərbaycanların əksər kirvələri erməniləri idi, erməni tanışları idi. Amma problem ondan ibarət idi ki, o tərəfdə bu var idi. O tərəfdə bu var idi. Onlar məhz etnik münaqişə idi onlar üçün. Həm ərazi münaqişəsi idi. Yəni, imkan yaranan kimi o özünü daimən zorlanan və yaxud da ki, əzilən millətlər imkan tapan kimi genişlənməyə meyil, hansısa istiqamətdə genişlənməyə meyil göstərilər. Amma bunun bazasında etnik bir etnik düşüncə, etnik tarixçə dururdu. Yəni, sən məndən də biz bilmirsən, yəni ki, bütün Ermənistanda yaşayanlara onlar türk deyirdilər. Və faktik olaraq bütün Azərbaycan türklərinə türk deyirdilər və deyirdilər, yəni ki, onlara düşmən kimi baxdılar. Və mən 80-ci illərin ortalarında tələbə olarkən Ermənistanda keçirən mütubat tələb elmi cəmiyyətlərin konferansında olanda mən bu əhval ruhu ilə özüm qarşılaşmışam. Hələn o illərdə qarşılaşmışam. Yəni, Putinə izah eləmək olar. Həmişə izah eləmək lazımdır. Yəni ki, əslində qalsa cəmiyyətə izah eləmək lazımdır. Biz aktiv olmalıyıq. Amma bunun Putinin dünya görüşünə səcüddirsə, bu Putinin tümamilə başqa sözlər deyəcəyi üçün yox, deməyəcək. Deməyəcək, ona sərfə deyil. Sərfə olsa deyər, sərfə deyil sadəcə olaraq. Yəni ki, hal-hazırda Putin üçün ermənilərin xilaskarı rolunda çıxış eləmək daha vacibdir. Və bu sözləri deyəcək, o ermənilər xilas eləyir. Yəni ki, sizi bax, yenə də məhv eləyirdilər, amma heç kim də məhv eləmirdi də, nəzərə alaq ki, heç kim məhv eləmirdi əslində qalsa. Sizin məhvələr biz gəldi xilas elədi. Çünki ermənilər özlərini inandırmaq istəyir ki, Azərbaycanlıların yeganə məqsədi onları məhv eləmək idi.
Ancaq biz hətta dinç əhali arasında qırılanların sayına götürsək, Azərbaycan tərəfindən iki dəfədən artıq dinç əhali qırılıb. Bu münaqişə zamanı. Yəni, Azərbaycan istəsəydi etnik təmizləmə siyasəti və yaxud da ermənilərin qətlini həyata keçsin, ən azı münaqişənin ilk günlərində Şuşa ilə Xan kəndini yerlə yeksan eləmək. Və kifayət qədər kütləvi şəkildə insanlar tələf olardı, dinc əhali də. Biz bunu etməmişdik. Etməmişdik və etmək fikrimiz də yox idi. Və əslində Azərbaycan tərəfinin ən böyük uğuru bax, bu şeydə qarşı durmada, beynəlxalq aləmdə sabah çıxış eləyəcək. Bax, biz bu silahdan aksiyyət işlərək istifadə eləmirik ki, biz, məsələn, Xocalı kimi bir cinayətin əvəzini çıxmaq istəmədik. Əvəziniz çıxması. Edə bilər. Edə bilərdi. Cəhdlər oldu. Cəhdlər vardı bəzi. Yox, bilirsiniz. Yəni, savaş dövründə... Kollektiv şəkildə yox, fərdi qaydada vardı. Fərdi qaydada o cür hadisələr olur. Mən 90-cı illərin çox belə gözümün qarşısında olub hadisələr. Yəni ki, bəzən xilas etməyə çalışmışam, bəzən alınıb, bəzən alınmayıb. Yəni, situasiyadan şahidmişam. Onların tərəfindən də olaqlar olub fərdi qayda. Fərdi qaydada insanlara nəzarət eləmək çox çətindir. Amma bir siyasət kimi bu baş vermədi. Qarşısını aldıq, yəni ki, etmədik. Yəni ki, Xocalı düşünülmüş, həyata keçirilmiş bir cinayət idi. Məsələn, Sumqayıt hadisələrini gedəndə, çünki Rusların başqa çıxışı da yox dəsində bazı. Onlar daim Azərbaycanı tanımlamadı. Əks tədirdə deməlidirlər ki, bu Rusiya xüsus xidmət olan, Sovet xüsus xidmət olan hazırladığı bir əməliyyat idi. Bakı Rusiya xüsus xidmət orqanlarının hazırladığı bir əməliyyat idi. Hətta, məsələn, 90-cı ildə baş vermiş mən bir hadisəni də, yada salmasam, Bakı hadisələri vaxtı, o mən cəhənin Azərbaycan Xalq Cəbhəsinin fəallarından biri idi, Azadlıq qəzetində çalışırdım. Onda, deməli, ayın 14-də Azərbaycan Xalq Cəbhəsi fəhlə duruşunaları yaratdı rayonlar üzrə. Ki, talınların qarşısına alınsın, qətillərin qarşısına almaq üçün. Və müraciət olundu o vaxt daxili qoşunların, Sovet İttifaqı daxili qoşunlarının bir hissəsi artıq Bakıda idi, içəridə idilər, gəlmişdilər. Ayın əvvəlindən gəlmişdilər. Onlara müraciət oldu ki, birlikdə şəhərin küçələrini deməli, nəzarət altına götürsünlər və növbə çəksinlər, birlikdə çıxsınlar bu duruşunların və onlar imtina elədilər. Onlar imtina elədilər və faktiki olaraq, yəni bu məlum idi ki, tamamilə başqa bir şey idi də, birdən-birə ayın 14-də o hadisələrin başlanması, 13-də, 14-də başlanması sözsüz ki, fitnəkarlığın bir şey. Bunu izah eləyəndə sözsüz ki, onlara sərfi olan izah deyil. Mərkəzdən gələn fitnəkarlığı idi. Azərbaycanın qoşunları yeritmək lazım idi. Azərbaycandakı xalq hərəkatını darmadağın etmək lazım idi. Çünki o vaxt seçkilər keçirilsəydi, bilirsiniz ki, o vaxtlar Respublika Ali Sovetlərinin seçkilər keçirilməkdir. Azərbaycan xalq cəbhəsi tamamilə qalib gələcəkdir də, onun qarşısını ala biləcək qüvvə yox idi o seçkilərdə. Və bunu eləmək üçün bu cür şeylər, yəni ki, onların, Azərbaycanlıların boynunu atmaqdan başqa heç bir çıxış yolları ya da etiraf eləməkdə, etiraf eləyə də bilməzlər də, özüm başa düşdüyüm. Təşəkkürlər. Təşəkkür, Rafiq. Suallar yenə var Rusiya ilə bağlı. Bir neçə suallar var. Mən onları ümumiləşdirib belə bir sual vermək istəyirəm. Çünki toxunduq bir neçə məsələyə. Sual, bəlkə Zaur bəy, belə cavab verərdiniz. Rusiya, yəni artıq bölgədədir. Bunu soruşur bir neçə bizim tamaşaçı. Onların üç sualı birləşdirib mən bir sual vermək istərdim ki, Rusiya ilə Azərbaycan arasında daha əlverişli şərtlərlə bundan sonra yəni necə bu sülhməramlı missiyanın fəaliyyətini koordinasiya etmək olar, mandatla bağlı, onun orada fəaliyyəti. Ümumiyyətlə, Rusiyanın artıq bölgəyə girəndən sonra təsirlərini necə azaltmaq olar? Zahar bəy, siz olarmı buna cavab verərdiniz? Həm də başqa ölkələrin nümunəsinə baxaraq. Məsələn, Ukraynada düzdür, Rus sülhməramları yoxdur. Hal-hazırda Moldovada var, Gürcüstanda var və Suriyada var. Bir də Azərbaycan bu dörd ölkədən ikisində Rusiya arzu olunmazdı. Hakim siyasi rejimlər istəmirlər Rusiyanı.
Amma Suriya və Azərbaycanda ev sahibinin istəyinlə Rusiya təmsil olunur. Yəni, formal olaraq belə deyək. Ümumiyyətlə, yəni, bu təcrübələr istinad edib, sizcə Azərbaycan bundan sonra necə addımlar atmalıdır? Ya, əslində, beynəlxalq təcrübəyə baxsaq, biz yəni, yaxşı cavab ola bilməyəcəyik. Çünki normalda Sülhməralın missiyanın mandatı olanda o mandatda çıxma şərti sülün təmin olması ilə birlikdə paralel aparılır. Yəni, çıxma şərtinin əsasını o təşkil edir. Yoxsa il təşkil eləmir. 5 il, 10 il, 15 il, yəni orada şərt qoymur. Əsas böyük fərq budur. Ona görə beynəlxalq belə deyim, təcrübəyə istinad etmək biraz daha çətin ola bilərdi. Məncə, Səmimə, məsələn, bununla bağlı dövlət komissiyası qurulub, hansı ki, bu müxtəlif dövlət qurumları bununla bağlı iş aparır. Və eyni zamanda Rus sülhməramlarına davranış qaydaları, kommunikasiya kanalının açılmasında, Azərbaycan nəzarət buraxılış məntəqələrindən necə istifadə edilməsi və bu məsələlər məncə müzakirə olunur. Yəni, təbii ki, növbəti bir və iki ay ərzində bu tamamilə yekunlaşa bilər. Və yekunlaşanda da artıq bu sualın cavabı, yəni cavabını almış olacaq ki, yəni Azərbaycan orada təhsil mexanizmində nə qədər olacaq. Amma mən beynəlxalq təcrübəyə baxanda, əslində, Rauf bəy də mən də bəyək, yəni bunu qeyd elədi ki, yəni Rusiyanın bir tərəfli qaydada sülhməramlı mandatından istifadə eləyərək sayın artırılması, coğrafi nəzarət ərazisinin artırılması, yəni bunun qarşısını almaq üçün mexanizmlər olmalıdır. Amma digər şərtlərdə Rusiyanı başqa bir qüvvə ilə əvəz etmək üçün çalışmalar aparılması, beynəlxalq sülhməramlı qüvvələrin başqa ölkələrin təcrübələrinə baxmaq biraz gecikmiş addım kimi gəlir mənə hazırki məqamda. Yəni, çünki amma mən tərəfdar deyiləmiş təbii ki, burada bu mövzu tədavüldən çıxsın. Azərbaycan təəssüfü bir məsələ başı qeyd eləməliyəm. Çox əslində risklidir və eyni zamanda çox təəssüf edicidir ki, Azərbaycanda iki qruplaşma yaranır. Yəni, biri deyir ki, Rus sülhməramlı qüvvələri qəbul edilməzdir. Bunlar bura niyə gəliblər? Yəni, biz uğursuz olduq. Digər tərəf isə deyir ki, digər tərəf isə daha çox, yəni bizim üçün müsbət olan tərəflər görməyə çalışırıq. Yəni, bu cəmiyyətdəki bu haçalanma, bu ayrılma daha çox narad edilir. Yəni, və mövzunun tədavülün qalxmasının yox, daha çox bunun üzərində iş yaparılmasının tərəfdarı. Yəni, təbii ki, bu yaxın aylarda hər halda məlum olacaq. Burada təbii ki, Rusiya, Türkiyə Monitoring Mərkəzinin funksiyaları da vacibdir. Yəni, onun hansı təhsil mexanizmləri var. Yəni, dekabrın 11-12-sində baş verən hadisələrin təkrar alınarsa, o zaman kim müdaxilə eləyəcək monitor komissiyasında? Yalnız yəni bu davranış qaydaları eyni zamanda orada da bilinməlidir. Bəs yəni bu Zar bəy, bəs Avropa Birliyinin prosesdə iştirakı ilə bağlı iki dalbadal bəyanatı oldu. Yəni Avropa Birliyinin burada təmsilçiliyi, bu prosesə qoşulması hansısa formada Rusiyanın müxtəlif təxribatçı addımlardan və yaxud da Rauf bəy demiş, bəkarlıqdan çəkindirə bilərmi? Əslində, bu maraqlıdır ki, bunu keçmiş Gürcistanın xarici nazir olmuş bir şəxs bir yaxın vaxt dövrdə müzakirələr dedi ki, bizə Avropanın ən böyük töhfəsi nə ola bilərdi ki, verification mexanizm var, yəni verifikasiya mexanizmi var. Məsələn, deyəlim ki, ATK pozulur, bu mexanizmlə müəyyən edirlər ki, kim pozulurdu və onu cəzalandırma proseduru olur. Bunu BMT-nin də verifikasiya mexanizmi var, məsələn, Kolumbiyada və başqa ölkələrdə. Eyni zamanda ATK-nin də yəni, Ukrayada fərqli missiyası var, amma onun təkibində bu da var. Yəni, Avropa İttifaqına və ya ATK üzvlərinin ən böyük uğuru ola bilər ki, bura verifikasiya missiyasının göndərilməsi daimi əslarda əslən sülhməramlı qüvvələrinin necə davranış, yəni hərəkət bölgəsində davranışını, onun təxsisini və buna müdaxilə etmək imkanlarını belə ictimai əslarda həmin məlum olsun. Yəni, onların elə bilir ki, daha çox məlumatı onların vasitəsini əldə eləmək olar, onların təhsil mexanizmi ola bilər. Bu, eyni zamanda, belə deyil, Rusiyanın davranışlarını müəyyən çərçivəyə salmayacaq təbii ki, amma ən azından beynəlxalq nəzarət yaratmış olacaq. Yəni, Rusiyanın sülhməramlıların üzərində beynəlxalq nəzarəti gücləndirmək lazımdır. Təşəkkürlər. Bir sual vardı, maraqlı gəldi, bunu da görüşmək istərdim. İndi biz bu toxunmamışıq bu mövzuya, doğrusu. Məsələ erməni silahlı qüvvələrinin Dağlıq Qarabağda tutduqları mövqələrindən bağlıdır. Yanılmıramsa, Ermənistan silahlı qüvvələri artıq
bir xeyri şəkildə çıxıblar, yəni tərk olunublar. Amma orada erməni silahlı qüvvələr qalır, Dağlıq Qarabağda. Sual belədir ki, o zaman orada yaşayan ermənilərə Azərbaycan vətəndaşlığı verilməsi necə mümkün olacaq? Ümumiyyətlə, bu məsələni araşdırmışsınızmı? Şahin bəy, siz bəlkə bu məsələ ilə bağlı öz müşahidələrinizi bölüşəsiniz. Bu, Dağlıq yəni, ermənilərə vətəndaşlığı verilməsi? Yəni, Dağlıq Qarabağda əlindən silahı yerə qoymayan ermənilərlə bağlı məsələ gələcəkdə necə ola bilər? Onlara vətəndaşlığın verilməsi. Yəni, burada iki tərəf var da. Azərbaycan qəbul etməyə hazırdır mı? Ermənistan bunu Azərbaycan verməyə Ermənistan isə qəbul etməyə hazırdır mı? Ermənilər, Qarabağ ermənilər. Yəni, bu məsələlər əslində, yəni bu məsələlər sülh müqaviləsində tənzimlənməlidir. Yəni, ortada hər hansı bir sülh müqaviləsi yoxdur. 10 noyabr sənədi daha çox atəşkəsi təmin eləmək, atəşkəsi təmin eləyib onu uzun müddətli prosesə çevirməyə yönəlmiş bir sənəddir. Yəni orada həm texniki, həm də siyasi detallar var təbii ki. Amma yəni bu məsələləri o sənəd çözmür. Bu məsələlərlə bağlı suallara aydınlıq gətirmir. Yəni Dağlıq Qarabağdakı ermənilərin taleyi necə olacaq? Onlar hansı ölkənin vətəndaşı olacaqlar? Yəni Azərbaycan vətəndaşlığından keçməlidir, keçməməlidir? O ərazilər üzərində, hansı ki Rusiyanın sülh məramlı əməliyyat zonasında olan ərazilərdə Azərbaycan dövlətinin suverenlik hüquqları hansı şəkildə və nə vaxt təmin olunacaq? Yəni bütün bu suallar hamısı açıq qalır. O sualların heç birinə aydın cavabları yoxdur. Ona görə yəni Dağlıq Qarabağ erməniləri Azərbaycan pasportu alacaqmı? Azərbaycan vətəndaşlığından keçəcəkmi? O suala bu gün üçün aydın cavabımız yoxdur. Digər tərəfdən yəni Dağlıq Qarabağdakı o silahlı ermənilərin taleyi necə olacaq? Ula çıxmalıdır yoxsa çıxmamalıdır? Bu məsələdə də mübahisə var. Əslində 10 noyabr sənədinin özü bununla bağlı bu məsələyə aydınlıq gətirmir. Bir tərəfdən deyilir ki, tərəflər qaldıqları mövqələrdə dayanır. Yəni bu atəşkəsin qüvvəyə mindiyi anda hər iki tərəf hansı mövqədə idisə silahlı qüvvələr orada qalır. O bir tərəfdən də 4-cü maddədə yazılıb ki, Rusiya sülhməramlı kontingentinin yerləşdirilməsinə paralel olaraq erməni silahlı qüvvələri oradan çıxarılır. Yəni ona görə bu iki müddəa arasında ziddiyyət var və orada nə qədər erməni silahlı qüvvəsi qalıb? O silahlı qüvvələr Ermənistan ordusunun silahlı qüvvələrdir, yoxsa yerli ermənilərdir? Bunların sayı nə qədərdir? Kimlər Azərbaycana qarşı döyüşüb? Kimlər bu insanlığa qarşı cinayətlərdə iştirak edib? Yəni bunların heç birinlə bağlı aydınlıq yoxdur. Ona görə yəni əlbəttə ki, Azərbaycan rəhbərliyi doğru olaraq bəyan edir ki, Dağlıq Qarabağ erməniləri bizim vətəndaşlarımızdır və biz onların bütün hüquqlarını Azərbaycan konstitusiyasında nəzərdə tutulmuş hüquqları onlara verməyə hazırıq. Bu haqlı mövqedir və doğrudur. Amma yəni bunun praktik olaraq reallaşdırılması məsələsi qeyri-müəyyəndir. Və bu qeyri-müəyyənliklər həddən artıq çoxdur. Ona görə yəni bu məsələyə bu gün üçün aydın cavab vermək mümkün deyil. Mən düşünürəm ki, yəni bu mərhələdə Rusiyada maraqlı deyil ki, Dağlıq Qarabağ erməniləri Azərbaycan pasportu alsın, Azərbaycan vətəndaşı olsunlar və o ərazilər üzərində Azərbaycan dövlətinin suverenlik hüquqları tam bərqərar olsun. Yəni bu belə olarsa, bu artıq problemin həlli demək olacaq da, yəni problemin həlli mənasına gələcək. Rusiya isə bu problemin qəti həllində maraqlı deyil. Rusiya maraqlıdır ki, bunu hansısa şəkildə bir dondurulmuş formada saxlasın ki, çünki bu münaqişə bunun bu regionda mövcudluğunu təmin edən bir alətdir. Yəni Dağlıq Qarabağ ermənilərinin Azərbaycan vətəndaşlığına keçməsi o deməkdir ki, problem artıq həll olunur. Ona görə yəni bu mərhələdə Rusiya məncə hətta ermənilər istəsə Azərbaycan vətəndaşlığına keçmək istəsə belə Rusiya onu qəbul eləməz, ona yol verməz. O zaman bir sual ortaya çıxır. Azərbaycan tərəfi Qarabağ ermənilərindən Ermənistanı ayırıb indiyə qədər aparılan formatdan fərqli formata keçə bilərmi? Məsələn, indiyə qədər biz postsovet məkanində yeganə ölkəyik ki, separatizmlə üzləşsək də daha çox deməli Ermənistanı tərəf kimi seçmişik və Dağlıq Qarabağ ermənilərindən bir masa arxasında oturmamışıq. Yalnız 90-cı illərin əvvəllərində belə bir praktika vardı. 91, 92, 93-də. Bundan sonra olmayıbdır. Siz necə düşünürsünüz? Bundan sonra bu Dağlıq Qarabağ ermənilərinlə birbaşa əlaqələr, onlarla birbaşa təmas, diyaloq, silahı yerə qoymaq olsun, inteqrasiya olsun və başqa bu kimi məsələlər Azərbaycan hökumətinin gündəliyində olmalıdırmı? Məncə olmalıdır. Xüsusən də
İndi bəlkə birbaşa tutaş oradakı hazırki separatçı rejimlə əlaqə qurmaq düzgün deyil. Daha doğrusu yəni Azərbaycan qanunlarına ziddir. Yəni Artunyan administrasiyası belə deyək. Onlarla əlaqə qurmaq mümkün deyil. Çünki Artunyan əhazı Azərbaycanda cinayətkar kimi barəsində cinayət işi qaldırılıb və axtarışdadır. Amma oradakı erməni toplumu ilə əlaqələri tədricən qurmaq məncə lazımdır. Gediş-gəlişi təmin eləmək, onların bəlkə bilmirəm Bakıya gəlməyini təmin eləmək, onların nümayəndələrinin bəlkə orada, yəni cinayətlərdə iştirakı olmayan ermənilər əlbəttə ki var. Amma o sağlam erməniləri əli qana batmamış erməniləri tapıb onlarla əlaqələr qurmaq, onların bəlkə bir qeyri-hökumət qurumları var, yəqin ki orada var deyəsən. Onlarla əlaqə yaratmaq, onları Bakıya gətirmək, hansı ki əvvəlki illərdə bir neçə dəfə bu təşəbbüs olmuşdu yadınızdadırsa, xalq diplomatiyası çərçivəsində belə səfərlər təşkil olunurdu. Yəni bunları indi biz beynəlxalq təşkilatlar vasitəsilə yox, birbaşa bəlkə təşkil edə bilərik özümüz, təşəbbüs göstərə bilərik. Eləcə də bizim qeyri-hökumət təşkilatlarının nümayəndələri, hətta düşünürəm ki, vaxtilə Xankəndində, Xocalıda, Əsgəranda filan ermənilərlə bərabər yaşamış Azərbaycanlıların ora səfərlərini təşkil eləmək ilk mərhələdə, yəni ora köçməzdən əvvəlki mərhələdə bu cür səfərlər təşkil eləməyə təşəbbüs göstərmək lazımdır. Yəni biz hər şeyi burada oturub Rusiyanın öhdəsinə buraxmalı deyilik. Özümüz də hansısa addımlara mütləq getməliyik. Yəni bunu mütləq eləmək lazımdır. Amma öbür tərəfdə yenə gəlib Rusiyanın üzərinə çıxırıq ki, tutaq ki, Dağlıq Qarabağ erməniləri bizimlə yaxınlaşmağa başlasalar, Bakıya gedib gəlsələr, bizimlə normal əlaqələr qurmağa meyilli olsalar, Azərbaycan pasportu almağa meyilli olsalar, Azərbaycan qanunları altında, Azərbaycan dövlət orqanlarının idarəçiliyi altında yaşamağa meyilli olsalar, Rusiya buna imkan verərmi? Faktiki olaraq, yəni bu dəqiqə Dağlıq Qarabağda, Dağlıq Qarabağ erməniləri üzərində Rusiyanın təsiri daha çoxdur nəinki Ermənistan hökumətinin. Mən düşünürəm ki, artıq Dağlıq Qarabağ Paşinyan hökumətinin kontrolundan tamamilə çıxıb. Yəni oradakı nə erməni silahlı qüvvələrinə, dəstələrinə, nə Artunyan administrasiyasına, yəni oyuncaq rejimə, yəni Ermənistan hökumətinin təsir imkanları həddən artıq məhduddur, mən düşünürəm bu mərhələdə. Əksinə Rusiyanın onlara təsir imkanları əvvəlkindən daha çox artıb və faktiki, yəni onlar Rusiyanın ovcunun içindədir, belə deyək. Bu baxımdan yəni bu məsələ də yenə mürəkkəbdir. Gəlib dirənirik Rusiya amilinin üzərinə. Zal bəy, əlavəniz var deyirsiniz? Mən əslində bir məsələ ilə razı deyiləm, onu bildirmək istəyirdim. Buyurun. Yəni, əslində səs gəlir. Şahin məhv bağlatıdır mikrofonu. Yəni, Şahin məhv dedi ki, bütün məsələlər Yusuf məvərsində. Aslında mən elə olduğunu düşünmürəm. Çünki ilk növbədə demək, bəyanatlı bir maddə var ki, BMT-nin ixtisaslaşmış qurumları məcbur ki, köçkünlərin geri qaytarılması prosesini təşkil edəcək. Bura Dağlıq Qarabağ daxil. Yəni, praktik, hipotetik olaraq Azərbaycanlılar da Dağlıq Qarabağa qayıtmalıdırlar. Yəni, bura Xankəndinə qayıtmalıdırlar, əsgərlərinə, Ağdərəyə və digər yerlərə. Burada əslində daha çox texniki suallar ortaya çıxacaq və texniki siyasi suallar ortaya çıxacaq ki, qayıtmaq nə əsasında olacaq? 1989-cu ilin siyahı olması əsasında mı olacaq, yoxsa bugünkü şərtlərdə? 1989-da Dağlıq Qarabağda 40 min Azərbaycanlı yaşayırsa təxminən, hazırda yəni rəsmi rəqəmlərə görə 80 mindən çoxdur. Yəni bunun tərkəzi tərəfin kim təşkil edəcək? Əgər bu qarşılıqlı prosesdirsə, ermənilər də hadrutda qayıtmaq istəsə, bunun tərkəsliyi üçün Rus sümərəmlu nəzərə zonasını genişləndirməyə çalışacaqmı? Yəni, əslində, bəyanatda olan bu məsələdə, məcburi şəkilən qayıtması məsələsi də bir az şeydir. İkinci, məncə, biz pasportlaşdırma məsələsində çox önəm veririk. Yəni, həm Rusiyaya bağlı bu şairlərdə də, məsələn, deyirlər ki, Rusiya pasportu alacaqlar. Əslində, Rusiya pasportu alsalar, mənim düşüncəmə görə, orada erməni ilə Rusiyaya gedər, nəinki oradakı iqtisadi şəhərlərdə qalmağa çalışa. Bizim məsələ onların nə zaman Azərbaycan vətəndaşına vətəndaşlığı qəbul etməsi deyil. Məsələ
Bu biz Azərbaycanın vizyon sənədi nə olacaq? Yəni biz deyirik ki, dalı qabaqcı ermənilər Azərbaycandan bütün şəhərlərini yararlana bilərlər. Yəni bunun mərhələli şəkildə böyük bir strateji sənəd olmalı və istimaiyyətə açıq və onlar üçün də dərk edə biləcək bir sənəd olmalı. Burada göstərməlidir ki, bəli, siz hansı hüquqlardan yararlana bilərsiniz. Bura eyni zamanda Azərbaycan humanitar və dotasiya yardımları da daxil olmalıdır. Ondan sonra pasportlaşdırma məsələsi daha çox önəm daşıyacaq. Yəni biz pasportu verməkdən daha çox pasportun hansı əsaslarda verilməsi məsələsini qoymalı strateji sənəddə. Yəni bunun üçün də məncə şey yoxdur. Yəni o yəni sülh müqaviləsinə ən azından ehtiyac yoxdur. Yəni bu biraz bizim davranışımızdan, bizim vizyonumuzdan asılı olan məsələlərdir. Və Rusiyadan daha çox asılı olması məsələsinə gələndə oradakı Dağlı Qarabağ rejimin bilmirəm. Yəni bunu demək biraz çətindir və eyni zamanda biz kriminallarla danışmırıq. Demək təbii ki, yəni normaldır, amma biz yəni sülh müqaviləsi dövründə, sülh prosesi dövründə kriminallarla danışmışıq. Yəni, birinci müharibənin kriminallarına ilə baxsaq danışmışıq. Amma məsələ oldu ki, sülh prosesində, yeni sülh məramlı proses ancaq bizi sevən, bizi dəstəkləyən, Qarabağ, Azərbaycanda deyən qrupları seçib, yəni, dəvət etmək ola bilməz. Yəni, cəmiyyətə təsir edən reprezentativ bir yanaşma olmalıdır orada. Yəni, təbii ki, orada müxtəlif qruplar olacaq ki, deyəcək ki, bəli, Azərbaycan hər şəhərini qəbul edir, çox az sayda. Buna nail olmaq daha asan da olacaq və bunun nail olmaq heç nə dəyişdirməyəcək. Biz daha böyük, reprezentativ sülh qurumada iştirak etməyə nail olmalıyıq, mənim fikrimcə. Təşəkkür edirəm, Zahir bəy. Burada bizdə deməli olar ki, yekunlaşdırmaq üzrə iki sual ətrafında mən istərdim ki, fikrinizi bildirəsiniz. Xeyli suallar gəlib Türkiyə ilə bağlı və Rusiyada daxili o proseslərlə bağlı. Mən bir şey dəqiqləşdirmək istərdim sizlə. Necə düşünürsünüz? Rusiyada və Türkiyədə siyasi establishmentin, yəni bu siyasi durumun, deyək konkret olaraq hakim siyasi rejimlərin vəziyyəti, durumu, onların tutalım zəifləməsi, deyək ki, Türkiyədə Erdoğanın, post Erdoğanın dövrünün başlanması, deyək ki, Rusiyada Putinin belə deyək, iqtidar zədələnməsi, bu bizim münaqişəyə hansısa təsirləri ola biləcəkmi? Bizim cəmiyyət çünki çox fokuslanır və Moskvada və Ankara'da baş verən olaylara. Siz necə düşünürsünüz? Yəni, doğrudan mı aralarında bir bağlantı, bir əlaqələr olacaqdır, əlaqələr var. Rab bəy, sizdən başlayaq. Siz bu mövzuların daha müşahidətçisisiniz. Rab bəy, açardınız mikrofonu. İndi belə çox variantlar müzakirə olunur ki, az qalar Rusiya ilə Türkiyə qardaş ola bilərlər, etnik kökədə gedirlər, Yevrasiya, Blumenova gedirlər və s. Deyir, ancaq bilirsiniz, mənə bir dənə tos yadıma düşür, Azərbaycan dilinə tərcümə eləsək, təxminən belə səslənir də. Arzulayıram ki, sizin istəklərinizlə imkanlarınız üst-üstə düşsün. Sözsüz ki, çox istəklər ola bilər, istəklər ola bilər, amma gerçəkliklər var. Mənim gerçəkliklər var. Nə üçün Erdoğanın o indiki o platforması, platforma təklifi gerçək deyil? Ondan qabaq sənin daha yaxşı, sən də yaxşı adında olar. 2000-ci illərin əvvəllərində sülh paktı idi ya əməkdaşlıq paktı idi Qafqaz üçün, nə üçün? Yenə də Türkiyənin təklifi idi, geniş bir şey idi. Demək olar ki, eyni şey təklif onda. Yəni, yeni bir şey deyil. Adı sadəcə olaraq da, şimdi platforma adlanır. Yəni, istəklər çox geniş ola bilər ki, bütün Avropaya qarşı, qərbə qarşı gəlin birləşək, Çinlə və s. İmkanlar nə dərəcədə bunun üçün var? Birincisi, söhbət, hələm İranı da qaqatsaq, üç imperiyadan gedir. Özü də materik imperiyasından gedir. Özü də ki, bir-biri ilə qonşu imperiyalardan gedir. Yəni, əgər biri cənubu Amerikada olsaydı, biri, mən nə biləm, Afrikanın cənubunda olsaydı və yaxud da Avstraliyada olsaydı üçüncüsü, nəsə də bu əməkdaşlığa inanmaq olardı. Amma gerçəklik ondan ibarətdir ki, bu imperiyalar genişlənmək istəkləri realdır. Türkiyənin də realdır, Rusiyanın da realdır. İran indi bu saat biraz səsini çıxartmır çox, amma onun konkret olaraq yaxın şərtdəki siyasəti var. O da genişlənmə cəhdləridir. Dini bir
vizyon üzərindən gəlir. Bu hal, bu halda bunlar bir-birlərinə mane olmağa başlayırlar. Suriyada əgər yadınızdadırsa, hətta İranla Rusiya qoşunları arasında, hərbi birləşmələri arasında bir-birində toqquşmalar oldu. Çünki maraqlar fərqlidir, genişlənmə cəhdidir. Genişlənmə cəhdidir. Yəni bir-birinə qonşu olan materik imperiyalarının, materik imperiyalarının bir-biriyle uzun müddətli əməkdaşlıq etmişdir. İttifaklar yaratması qeyri-mümkündür. Çünki genişlənən kimi bir-birinin ərazilərinə girmək. Məsələn, Rusiyanın bu saat bugün dərdi, səri, əgər sırf Rusiya televizyalarına baxırsınız ki, necə yəni Türkiyə Qafqazı qayıdacaq, gələcək. Çünki son 200 ildə Qafqazda olmayıb Türkiyə. Yalnız 2 ildə birinci dünya müharibəsinin sonunda Rusiya Qafqazda olub, qalan dövrdə İranla biz olmuşuq. Türkiyənin yeridir. Həm hətta Azərbaycanın qələbəsi, Ermənistanın məğlubiyyəti o qədər də narahat eləmir. Türkiyənin gəlmək ehtimalını narahat eləmir. Və bugünə qədər 2 günün ərzində gələn Rusiya qoşunlarının rəğmin nəyisə Türkiyə qoşunlarının gəlməsi məsələsi də o hətta monitoring mərkəzi çərçivəsində gəlməsi məsələsi uzadılır və mümkün qədər uzadılacaq. Bu məsələlər var. Yəni ki, bu maraqlardır. Maraqlar. Bu bir tərəfi. İkinci tərəfi məsələn, hə, demək olar ki, ehtimallar yürütmək olar ki, ki, qərblə münasibətlər Türkiyənin yaxşı, gerçək olaraq yaxşıdır, ehtimallar yürütmək daha da pisləşə bilər. Amma qərbdən imtina edə bilərmi Türkiyə? Yəni ki, bu Erdoğanın və yaxud da Putinin istəyi biri deyil, bir də gerçəkliklər var. Türkiyənin xarici ticarət balansına baxın. Baxın da, yəni ki, rəqəmlərdir. Kimlə nə qədər ticarət eləyir, nə qədər alır, nə qədər satır da. Əsas bazarı Türkiyənin Avropa Birliyinin bazarıdır. Və Avropa Birliyi sadəcə olaraq bilirsiniz, yəni ki, necə deyirlər də, dostumuz Zal bəy dediyi, onların nə dediklərini başa düşmək olmur. Amma onların nə dediklərini başa düşmək ona görə bizim üçün olmur bəzi hallarda. Biz tamamilə başqa cür fikirləşirik. Onlar həmişə çalışırlar, nəsə dil tapmağa çalışırlar, nəsə belə də son ana qədər də nəyisə itirməsinlər. Amma gerçək, ona görə də Türkiyənin ticarət 40%-dən artıq desəm Avropa Birliyinin hesabına düşür. Rusiya ilə ancaq enerji daşıyıcılardır və s. Daha çox alır Rusiyada, nəinki satır Rusiyaya. Və nəhayət söhbət sözsüz ki, burada subyektiv amil çox ciddi rol oynayır. Burada Erdoğanın şəxsiyyəti və Putinin şəxsiyyəti. Onlar biraz bir-birlərini çox oxşar siyasətçilərdirlər. Hər ikisi siyasətinin əsas məqsədi ondan ibarətdə hakimiyyətdə qalsınlar. Necə olursa olsun hakimiyyətdə qarşısınlar. Sizinlə indiki şəraitdə Türkiyədə hakimiyyət dəyişikliyi imkanları son bələdiyyə seçkilərindən sonra daha özünü parlaq şəkildə göstərməyə başladı. Və Erdoğanın da xarici siyasətində millətçilik və islamçılıq onun elektoratını birləşdirmək üçün ən yeganə amillərdən biri qalıb. İqtisadiyyatın vəziyyətini siz məndən pis bilmirsiniz. Artıq 9 dollara çatıb da 9 dollarda keçib 1 evranın. Məzənnəsi, dolların məzənnəsi 8 liradan yuxarıdır. Bu cür vəziyyətdə yəni ki, başqa çıxış yolu yoxdur. Və gülməlisə ondur ki, iki imperialist dövlət özünün xarici siyasətində anti-imperialist ritorikadan istifadə edirlər. Bununla biz qarşılaşırıq. Yəni ki, hər şey o zadıyla da bizim, amma burada deyir ki, şərt deməsən xeyir gəlməz. Şərt deməsən xeyir gəlməz. Bizim üçün maraqlı tərəfi də var. Erdoğanın düşdüyü vəziyyət o, və məcbur olduğu apardığı siyasət bizə bir xeyri də deyə bilər. Yəni, biz Türkiyə ilə unutmaq lazım deyil ki, unutmaq dedim artıq da, müharib şeydir də, qarşı durmaz şeydir bu imperiyalar arasında. Türkiyə ilə əgər biz Rusiya tarixinə baxsaq, müharibələr tarixindir ancaq. Müharibələr özə son müharibələrin əksərindən Türkiyə məğlub olur. Və Türkiyədə mən bir müddət yaşadığım üçün onların siyasətçilərindən kifayət edirəm. Türkiyədə bir qorxu var Rusiyalar üçün. Rusiya ilə qarşı durmaya getmək istəmir Türkiyə. Və bunu hətta millətçilərin mövqeyi 14-cü ilə qədər mən danışdım. Ondan sonra çıxmalı oldum, həbs olundum.
onların mövqeyidir ki, biz ora qarşısaq daha vəziyyət pisləşə bilər. Amma indiki şəraitdə Erdoğanın şəxsi maraqları da belə bir şeydədir ki, bizim xeyrimizədir. O nümayiş etdirməlidir ki, İslam, Türk Birliyi və s. İslam Birliyindən bir şey çıxmadı düzdür. Amma indi heç olmasa Türk Birliyini nümayiş etdirməlidir. Və bu halda deməli, Türkiyəni özümüzün müdafiəsi üçün bir güc kimi istifadə etmək imkanlarımız artır. İmkanlarımız artır və biz bundan istifadə etməliyik. Mən belə düşünürəm. Təşəkkürlər Zafər. Şahin bəy, siz bu mövzuya nə deyə bilərdiniz? Yəni, hər iki ölkədə ki, siyasi durumun təsirləri bizim regiona və bizim münaqişəyə? Yəni, Türkiyədə əgər dəyişiklik olacaqsa, bu seçki yolla olacaq. Amma Rusiyada formal olaraq seçki yolu ilə ola bilər. Amma aydındır ki, bugünkü hərbi kəşfiyyat elitasının seçəcəyi bir namizədin o seçkidə qalib gəlməsi ehtimalı 99%-dir, bəlkə də 100%-dir. Yəni, faktik olaraq Rusiyada Putinin varisi seçiləcəksə, o təyinat yolu ilə olacaq. O baxımdan, yəni, Rusiyanın xarici siyasətində mən Putindən sonra radikal bir, ən azı bizim bölgədə, bəlkə qlobal miqyasda dəyişəcək, bəlkə qərblə münasibətlərin nisbətən yoluna qoyulmasına gedəcəklər, o ehtimal var. Amma bizim konkret bölgəmizdə, yəni Rusiyanın siyasətində mən radikal bir dəyişiklik olacağını zənn etmirəm. Ən azı yəni Putindən sonraki yaxın müddət perspektivdə. Türkiyədə isə dəyişiklik ola bilər. Əgər seçki yolu ilə müxalifət hakimiyyətə gələrsə, mən düşünürəm ki, onun Türkiyənin xarici siyasətində ciddi təsirləri olacaq. Yəni, Türkiyə hazır ki, bu agresiv retorikadan, hansı ki, Erdoğanın davam etdirdiyi iddialı, həddən artıq ambisiyalı, Türkiyənin imkanlarından daha çox olan iddialarla çıxış etməsi, yəni imkanlarla iddiaları bu dəqiqə Türkiyənin üst-üstə düşmür, qətiyyən. Bu baxımdan mən düşünürəm ki, müxalifət hakimiyyətə gələrsə, Türkiyə müxalifəti, əlbəttə ki, Türkiyə ambisiyalarından tam imtina eləməyəcək. Amma bu ambisiyalar daha rasional çərçivələrə düşəcək. Bu baxımdan əlbəttə ki, Türkiyənin xarici siyasətində dəyişiklik baş verməsi ehtimalı daha çoxdur, nəinki Rusiyanın. Amma konkret, yəni Azərbaycanla bağlı, tutaq ki, Türkiyənin xarici siyasətində, Türkiyə-Azərbaycan münasibətlərində radikal dəyişiklik gözləməyə dəyər, məncə xeyir. Yəni, Türkiyədə bugünkü müxalifətdə biz tanıyırıq. Əgər hakimiyyət dəyişikliyi olacaqsa, aydın ki, Millət İttifaqının özəyini təşkil edəcəyi bir koalisiya hakimiyyətə gələcək. Millət İttifaqının da əsas partiyaları Cümhuriyyət Xalq Partiyası və İYİ Partidir. Onların da Azərbaycana münasibəti bəllidir. Yəni, burada mənim şəxsən bir sual işarəsi yoxdur. O baxımdan, yəni, Türkiyədə hakimiyyət dəyişikliyi baş versə belə, Türkiyə-Azərbaycan münasibətlərində kəskin dəyişiklik baş verməyəcək, amma əlbəttə ki, dəyişiklik yox. Nə baxımdan? Çünki ən azı şəxsi münasibətlər baxımından bugün prezidentlər arasında, yəni Erdoğan və İlham Əliyev arasında həddən artıq yaxın münasibətlər var. Ən azı Türkiyə, Erdoğanın yerinə gələcək prezident mi deyək, ya hökumət koalisiyası mı deyək, onun rəhbərləri ilə Azərbaycana rəhbərlik edən şəxslər arasında bir şəxsi münasibətlərin istiləşməsi üçün müəyyən bir period lazım olacaq. Yəni, bu istiqamətdə, bəli, müəyyən bir əvvəlki hərarət istiliyin dərəcəsinin müəyyən qədər azalması ehtimalı var. Amma onun mən, yəni Türkiyə-Azərbaycan münasibətlərindən mən ciddi bir dəyişiklik gözləmirəm. Təşəkkürlər, sağ olun, Şahin bəy. Mən burada suallardan bir neçəsini təzələyim. Yəni, bir sual gəlib, məsələn, Dağlıq Qarabağda statusla bağlı. Özüm cavab verə bilərəm ki, o məsələ, belədir, 91-ci ildə Azərbaycan müstəqilliyini əldə etdikdən sonra Dağlıq Qarabağ Muxtar Vilayətinin ləğv edildi noyabr 26-cında. O vaxtdan bu yana konstitusiya qəbul olunanda da Dağlıq Qarabağ arizə bir subyekt kimi nəzərdə tutulmuyordu. Hal-hazırda da Azərbaycan hakimiyyətinin mövqeyi budur ki, Dağlıq Qarabağda yaşayan ermənilərə mədəni muxtariyyət məsələsi. Yəni, anladığım budur ki, indiki mövcud milli qanunvericiliklə orada rayonlar olur və həmin rayonlarda bələdiyyə seçkiləri və eyni zamanda icra hakimiyyəti strukturlarının yaradılmasını istəyirlər. Amma yenə gəlir qayıdırıq o məsələyə ki, bununla bağlı Azərbaycan hakimiyyətinin konkret aydın mövqeyi yoxdur, belə suallar ortaya çıxır. İşdə status məsələsi əvvəlki formata qayıdışla olarsa, arizə bir muxtar
respublika, müxtar vilayət və s. bu kimi məsələlər nəzərdə tutularsa, bəli, konstitusiyada dəyişikliklər olmalıdır. Bunun üçün konstitusiyon dəyişikliklər prosesi getməlidir. Ümumiyyətlə, yekunlaşdırırıq. Yəni, belə bir suallar da gəlir sülh sazişi ilə bağlı ki, yəni, yaxın zamanlarda sülh sazişi perspektivi var. Zarif bir məsələyə toxundu və dedi ki, Qafqaz kalendarından, Qafqazdakı müddət anlayışından yaxın 5 ildə hələlik belə bir perspektivi görmür. Ümumiyyətlə, necə baxırsınız? Yəni, sülh sazişinə doğru tərəflər arasında təmaslar, ümumiyyətlə, sülh danışıqları zamanda görmür. Hər kəs qısada cavab verməklə də müzakirəni yekunlaşdıraq. Sülh danışıqlarından bağlı nə görürsünüz? Zahar bəy, sizdən başlayaq, zəhmət olmasa. Ya birinci, mən Qafqaz standartı deyəndə 5 il uzun müddət nəzərə tuturdum, yəni onu qeyd edeyim. Qafqaz standartı 5 il uzun müddətdir. Nə gözlənir? İlk öncə, yəni bu təlatümlü dövrün keçməsini gözləməliyik ki, yəni Ermənistanda, yəni daşlar Ermənistanda və yəni hakimiyyətin necə davam edəcəyi və hansı formada məsələsi daha aydınlıq gətirilməlidir ki, onların bəlkə də ritorikası, Azərbaycanın ritorikasını müəyyənləşdirəcək. Təbii ki, burada çalışmalıyıq ki, ilk öncə də həmişə sülh dövründə, sülh prosesi dövründə həmişə Ermənistanın ritorikası bizim ritorikamızı əsasını qoyubdur. Yəni ki, onlar necə olursa biz ona əks davranış eləmişik. Yenə də təbii ki, Ermənistanın dəyişikliyi vacib olsa bizə, amma ritorikanın onların da necə dəyişikliyi, zeynəyənin dəyişikliyi asılı olmaraq biz dəyişdirməliyik. Yəni imkanlar bugün bizim əlimizdədir. Sülh danışıqlarından ona görə danışması biraz tezdir, amma bunun əsasını qoymasın, yəni bayaq müzakirə dövründə danışdığımız inteqrasiya planları, ictimaiyyətə açıq vizyon sənədləri, strateji planlar, yəni növbəti illərdə ümumiyyətlə işğaldan azdırılmış ərazilərdəki planlar nədir, eyni zamanda ki, dalga və ermənilərə nə təklif olunur, yəni Azərbaycan pasportunu nə zaman alacaq, yox, Azərbaycan pasportu nə ifadə eləyəcək onlar üçün, yəni hansı iqtisadəsi ifadə eləyəcək, yəni belə baxmalıyıq ki, bunun yəni tərkibində biz məncə yaxın aylarda müəyyən eləməli Azərbaycan tərəfindən və ondan sonra yəni sülh danışıqları, sülh müqayisə bax olacaq demək üçün çox tezdir, amma yaxın bir ildə hər halda bu məsələdə hansı reləki olacağını biz daha aydın görə biləcəyik. Bir də bir qısa demək istəyirəm ki, bizdə siz bayaq sual verdik ki, Putin yəni Rusiyada hakimiyyət dəyişikliyi olarsa nə baş verə? Bizdə təəssüf ki, bəzən cəmiyyətdə, bəlkə cəmiyyətin bir qısmında düşünürlər ki, Putin getsə, yəni belə baxarlar məsələ daha sadə ki, Putindən sonra başqa liberal alternativi olarsa, Rusiya imperiya sindromundan qurtula bilər. Yəni imperiya əslində bu yəni sülh məramlı imperiya sindromu göstəricidir. Yəni onun işarəçisi də yoxdur. Yəni Rus hakimiyyətinin məncə alternativ olan liberal qüvvələrdə də imperiya sindromundan qurtulmaq kimi belə bir şart yoxdur. Çox sağ olun. Çox maraqlı oldu axırıncı qeyd etdiniz. Çünki biz bu 44 günlük müharibə dövründə Rusiya liberallarının da nə dərəcədə imperialist niyyətlərinin olduğunu şahid olduq. Həqiqətən çoxumuzda bu çox ciddi belə deyək şey yaratdı, pessimizm yaratdı Rusiya liberallarla bağlı. Mən digər ekspertlərlə də bu son sualla bağlı, yəni sülh danışıqlarının yenidən bərpa olunması, iki tərəfli və yaxud da dörd tərəfli formatda, bəlkə də ATƏT Minsk qrupu çərçivəsində proseslərin başlamağını yaxın bir ildə siz gözləyirsinizmi? Qısaca olaraq buna Rauf bəy və Şahin bəy cavab verərdiniz. Mikrofonu açardınız, zəhmət olmaz. Mikrofonu açardınız. Mikrofon açıldı deyil. Açılmır ne? Hə. Ha. Nəsə açılmırdı mikrofon, özür istəyirəm. Özür istəyirəm. Mən düşünürəm ki, sülh danışıqlarının real bir... Əslində, bak, bugünkü şərait sülh danışıqlarını bərpa etmək üçün ideal şəraitdir də. İdeal şəraitdir də ilk nəzərdən. Yəni, Madrid prinsiplərində nəzərdə tutulmuş 7 rayon azad olunub, koridor fəaliyyət göstərir. Sülh məramlarının tərkibi ilə bağlı suallar ola bilər, amma tərkibi dəyişmək olar. Yəni, nəzəri baxımdan və hüquqi baxımdan bu tamamilə mümkündür. Praktik baxımdan nə qədər mümkün deyil bu başqa məsələ. Başqa məsələ. Yəni, Madrid prinsiplərində nəzərdə tutulmuş, Madrid prinsiplərində nəzərdə tutulmuş müddaların böyük bir hissəsi yerinə yetirilib. İlkin.
Əslində qalır Dağlıq Qarabağın nəsə bir keçici statusunu müəyyənləşdirmək, Baxdar razılığa gəlib və sonradan tamamilə bütün kommunikasiyaları açmaq və s. yəni fəaliyyət göstərmək. Və Zaur bəyin dediyi bütün o fəaliyyət planını həyata keçirmək. Fəaliyyətin. Nəsə bir razılaşma olmamış o kimlərlə işləyəcək, nə edəcək, nə təklif eləyirik. Elan etmək olar, amma gerçəkləşdirmək çox çətin olacaq da. O şey. Amma digər tərəfdən mana olan cəhətlər olur başda, sözsüz ki. Birincisi, Ermənistanda hakimiyyət məsələsi həll olunur. Və çox maraqlıdır ki, hələlik Moskva mümkün qədər o məsələnin həll olunmasını uzadır. Yəni, Moskva istəsəydi, Paşinyanı sabah hakimiyyətdən götürərdilər, bir başqasını gətirərdilər. İstəmirlər, uzadırlar o məsələ, Paşinyan məsələsi. Onun hakimiyyətdən getməsi qaçılmaz bir şeydir də. Bugün gedəcək, ya 6 aydan sonra gedəcək. Onun əhəmiyyəti yoxdur. Amma uzandıqca və real sülh danışıqlarına, hansı formatda danışıqlara başlamaq imkanları həddindən artıq məhdudlaşır. Və bir çoxları deyirlər, hakimiyyətə yeni hansı qüvvələr gələcək və bu nəsə dəyişəcək. Doğrudan da belə bir qorxu var, amma siz yəqin ki, Ermənistan mətbuatını izləyirsiniz və oradakı o siyasi hamı çox konkret etiraf edir ki, hə, bugün Paşinyanı devirəcək, amma razılaşma qüvvədən düşməyəcək. Razılaşma öz gücündə qalacaq. Əslində elə bir situasiya yaranıb ki, hakimiyyəti xəyanətkar məlumdur, prinsip etibarilə damğası vurulub və nə lazımdırsa edib, deyir ki, Mavr öz işini gördü, Mavr gedə bilər də. Eləyib, indi bilərəkdən eləyib, səhvən eləyib, nə üçün eləyib, yoxdur ki, bacarmayıb, bu başqa məsələ. Yəni ki, digərlərin üçün yol açıqdır, yəni ki, nəsə danışmaq lazımdır. Amma sözsüz ki, bu hakimiyyət dəyişikliyinin uzanması və yaxud da hakimiyyət məsələsinin həllinin uzanması, tutalım ki, Paşinyan tərəfdarlarının qalması da olabilər, amma o qədər də inandırıcı deyil. İkincisi, Rusiyanın maraqlıdır. Rusiya sözsüz ki, predmetli sülh danışıqlarının başlanmasının tamamilə əleyhinədir. Tamamilə əleyhinədir. Çünki qalmış problemlər var, çox azdır da. Məlumdur ki, status məsələsi bugün həll olunması deyil. Bugün həll olunması deyil. Qalıb o keçici bir statusun müəyyənləşdirilməsi və s. Ona görə də, əgər Azərbaycan öz siyasətində həm ritorikanın kifayət qədər güclü xarici siyasət burada çıxı çox ciddi bizim problemimiz var xarici işlər nazir qismində yəni diplomat deyil ümumiyyətlə bu problemlə danışıqlar aparmaq onun mən heç bir yəni ki heç bir şəxsi antipatiyam yoxdur. Aydın məsələdir. Yəni ki, söhbət ondan gedir ki, bu adam həmin sahə mütəxəssisi deyil. Hətta indi elə bir mərhələ başlayır ki, o danışıqlarda nüanslar rol oynayacaq da. Xırda nüanslar rol oynayacaq. Bax, o danışıqları apara biləcək şəxs lazımdır. Bilən şəxs lazımdır. Məsələn, son Moskva danışıqlarının əvvəlki Moskva danışıqlarında bizim Xarici İşlər Naziri son da olsa Moskva danışıqlar iki dəfə tərk eləmişdi ki, nə iləsə məsləhətləşsin və s. Bu, diplomatik danışıqlarda udmaq lazımdır. Udmaq lazımdır və udmaq məsələsi, məsələn, deyirlər ki, mandatını müəyyənləşdirmək, sülməramların mandatını müəyyənləşdirmək çətin olacaq və yaxud da təhkibinə dəyişiklik etmək çətin olacaq, sözsüz ki, çətin olacaq. Amma sözsüz ki, sülməramların sayının artırılması gündəmə gələndə, onların tərkibinin dəyişdirmək məsələsi də gündəmə gəlirək. Yəni, formal imkanlar olacaq, bundan istifadə etmək lazımdır. Rusiyanın təsirini azaltmaq və Ermənistanla müəyyən bir körpü yaratmaq üçün. Körpü yaratmaq üçün. Bu baxımdan sözsüz ki, yaxın bir il ərzində mən elə bir sülh danışıqlarında həddindən artıq böyük bir iş gözləmirəm. Amma müəyyən bir tədbirlər planı həyata keçirilərsə, Rusiyanın o situasiya marağını və çıxarlarını azaltmaq mümkün olarsa, mümkün çıxarlarını, başa düşsə ki, bu çıxarlar olmayacaq artıq. Bu qazancılar olmayacaq. Olmayacaq, onda sülh danışıqlarını və sazişi müəyyən bir real çərçivəyə çıxartmaq olar.
Teşekkürler Tavuk Bey. Çok sağ olun. Her üçünüze teşekkür ederim. Çok maraqlı məqamlara toxundunuz. Biz çalışdıqca 2-ci Qarabağ Savaşı sonrası vəziyyətə bir gün ışığına tutaq. Eyni zamanda perspektivləri nəzərdən keçirək. Hər biriniz çox maraqlı ideyalar səsləndirdiniz, təşəbbüsləri səsləndirdiniz. Amma mən ümumiləşdirmək istərdim ki, daha çox bütün ekspertlərin çıxışında bir fikir hakim idi ki, Azərbaycan tərəfi həm ritorikasını dəyişməli, həm bundan sonraki dönəmdə yeni mərhələyə hazırlaşmalı, daha təşəbbüskar olmalıdır, daha belə deyək, qaynar olmalıdır, daha çox yerli və beynəlxalq səviyyədə fəallığını artırmalıdır və yəni, əslində, xarici oyuncularla yanaşı Azərbaycan tərəfindən də çox şey asılıdır. Çünki söhbət Azərbaycan ərazisində, Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınmış ərazisində baş verən münaqişədən gedir və Azərbaycanın uzun illər məruz qaldığı təzavüz sonraki yaranmış situasiyadan gedir. Təşəkkür edirəm. Biz Bakı Araşdırma İnstitutuna təşəkkür edirik ki, belə bir şəraiti yaratdı və biz onlayn müzakirəni təşkil etdik. Hər kəsə qoşulduğu üçün və eyni zamanda bizə suallar ünvanlayan tamaşaçılara minnətdarlığımızı bildiririk. Uğurlar, sağ olun, görüşərik, hələlik özünüzdən müğayət olun. Sağ olun. Sağ olun.